Samux rayonunun ən böyük kəndlərindən biri də Sərkər kəndidir. Rayonun kəndlər arasında böyüklüyünə və müasirliyinə görə sayılıb seçilən Sərkər kəndi Gəncə şəhərindən 4 kilometr şimalda, rayon mərkəzindən isə 3 kilometr qərbdə yerləşir. Kəndin ərazisi 1924 hektar, əhalinin sayı isə 5600 nəfərdən çoxdur. Yerli sakinlərin məşğuliyyətinin böyük hissəsini əsasən əkinçilik, maldarlıq və digər kənd təsərrüfatı sahələri təşkil edir. Sərkərin bərəkətli torpaqları, şəfalı bulaqları, mehriban və zəhmətkeş insanları kimi maraqlı da tarixi vardır. Kəndin yaranması ilə bağlı iki fərqli və paradoksal fikir mövcuddur. Konkret olmasa da iddia olunan versiyalardan birində qeyd olunur ki, Sərkər kəndinin adı 18-19-cu əsrlərdə mövcud olmuş Şirvan xanlığının Xançıban mahalında yaşamış məşhur Xançıban tayfasının adı ilə bağlıdır. Tarixi mənbələrdə qeyd olunur ki, Xançıbanlılar 18-ci əsrdə xanlığın siyasi həyatında mühüm rol oynamış. Şamaxı xanlarının, eləcə də xanlığın nüfuzlu və varlı şəxslərinin əksəriyyətini həmin tayfaya məxsus olan şəxslər təşkil etmişlər. Xançıbanlar maldarlıqla məşğul olduqları üçün onların adlarının qarşısında çoban anlamını ifadə edən sərkərlər sözü əlavə olunurdu. Kənd sakini, uzun illər orta məktəbin müəllimi kimi çalışan Kemal İskəndərova kəndin tarixi ilə bağlı apardığı şəxsi araşdırmada bu qənaətə gəlir ki, Sərkər kəndin adı Sərkərlər ifadəsindən yaranıb. O qeyd edir ki, Sərkərdə yaşayan bəzi nəsillərin adları Xançıban mahalında yaşamış tayfa adları ilə eynilik təşkil edir. Sərkər kəndinin tarixi lap Şirvan xanlığına gedib sökənir. Şirvan xanlığı bildiyiniz kimi 1747-ci ildə 1820-ci ilə kimi hakimiyyətdə olmuşdur və bu xanlığın paytaxtı Şamaxı şəhəri olmuşdur. Xanlıqda hakimiyyətdə olan xanlar Xançobanı mahalından olan insanlar tərəfindən həyata keçirilmişdir və hətta onların adlarının qarşısında sərkərlər sözü də deyilirmiş. Sərkər sözünün mənası çoban deməkdir. Nəyə görə çoban deməkdir? Çünki Xançobanın mahalında yaşayan insanlar xüsusilə maldarlıqla məşğul olmuşdular və maldarlıqla məşğul olduqlarına görə öz dövrlərində ən varlı insanlar sayılırdılar. Bu mahalda 46 oba olmuşdu. Onların 6-7 tayfanın adı bizim bu kənddəki tayfanın adı ilə eynidir. Burada olan tayfalar orada da olmuşdur. Bunlar Qaramətli, Qaraxərli, Ağamətli, Kəlbəsənli, Sərvan və digər başqa tayfaların adlarını da çəkə bilərik. Kemal İskəndərova vurğulayır ki, adı çəkilən tayfalar Şirvan xanlığında yaranan daxili ziddiyyətlər nəticəsində öz yurtlarını tərk etmək məcburiyyətində qalaraq Qarabağ xanlığına pənah gətirirlər. Zaman keçdikcə bu tayfalar Gəncə ətraf ərazilərə köçərək bu yerlərdə yurt salırlar. Bu vaxtı Şirvan xanlığında hökmranlıq edən xanların digər xanlarla arasında olan münaqişələr nəticəsində bu tayfalar sığınacaq kimi Qarabağ xanlığına pənah gətirmişdilər və Gəncəbasar ərazisində məskunlaşmışdılar. Bizim kəndin adının eynisi Göygöl rayonunda da vardır və bir də mənə elə gəlir ki, Göranboy rayonunda da vardır Sərkər kəndi adında olan bir yer. Kəndin yaranması ilə bağlı ikinci versiya birinci ilə müqayisədə daha yayğın və daha tutarlıdır və təbii ki, bir çoxlar tərəfindən qəbul olunur. Burada qeyd olunur ki, kəndin yaranması Qacarlar sülaləsindən olan Ziyadoğulların adı ilə bağlıdır. Gəncə ətraf ərazilər kimi Sərkər kəndin ərazisi də Ziyadoğulların torpaq mülkləri olmuş və onlar həmin dövrdə burada əhali məskunlaşdırmadığından bu torpaqlar əkinçilik, maldarlıq məqsədi ilə istifadə etmişlər. Deyilənə görə, Ziyadoğulların burada çoxlu sayda malqara sürüləri, otlaqları, əkin sahələri olmuş və onlara yaxın şəxslər bu təsərrüfatlarda çalışaraq onların
idarəsinə rəhbərlik etmişlər. Belə şəxslərdən biri də öz qoçaqlığı, düzgünlüyü ilə Gəncə xanı Cavad xanın hörmətini qazanaraq onun buradakı təsərrüfatına rəhbərlik edən Hüseyn xan idi. Rəvayətlərin birində qeyd olunur ki, kənddə ilk binanın təməlini Cavad xandan icazə alaraq Hüseyn xan qoyur. Deyilənlərə görə bu kəndin tarixi 400 ildən artıqdır. Bəzi faktlara görə deyilir ki, Ziyad xanın oğlu Cavad xan burada qonşu kənddə indi hal-hazırda adı var. Onun mal dövləti bu kənddə olub, vaxtı ilə bu kənddə arada böyük bir kanal olub, qamışlıq olub. O qamışlığın bu tərəfi Cavad xanın mal dövləti olub və onun da sərkərdəsi burada olub. O sərkarı, yəni mala baxanı, var dövlətinə baxanı olub və bu sərkar sözü rəvayətlərə görə belə yaranmışdır. Kəndimiz haqqında tarixi kitablarda, rəsmi məlumatlarda çox az məlumatlar var. Yəni, elə götürək sərkar sözünün mənasından, sərkar başçı, komandir, xanın ya bir hökumət başçısının varının dövlətinin başında duran bir başçı kimi belə deyək də, adlanır. Sərkar nədən olub? Qarabağ xanlığının tərkibində olub. Ziyad xanın vətənidir Gəncə. Ziyad xan da Qarabağ xanının simsarı olub. Cavad xan da gəlib buralar meşə olub hamısı. O gəlib Ziyadlı deyirlər, bax o Ziyad xan kəndidir. Gəncədən aşağı iki kənd olub. Əhməd bəyli, Bir də Ziyaddı. O öz olub Əhməd bəyin mülkü, bu öz olub Ziyad xanın mülkü. Ziyad xanın da oğlu Cavad xandı. Cavad xan burada malı dövləti olubdu, yaxşı. Hüseyn adında bir kişi olub. Onun malına, dövlətinə rəhbərlik eləyib. O qədər Cavad xanın xoşuna gəlibdi ki, deyib, icazə verərsənmi? Ay xan, mən o dərə var, aramızdan bir dərə gedir, Ziyadlı ilə bizim aramızda. Onun başında böyük kəhriz olub, su kəhrizi. Kəhrizin suyunla həmən söyün kişi Cavad xanın təsərrüfatını adını rəhbərlik eləyib. Bir nə qədər keçəndən sonra Cavad xanın o qədər hürmətini qazanıbdı ki, söyün kişi. Deyib, Xan, icazə verərsəmi, o dərədən o zaman bir binək salın. Deyir, sənə haradan deysən verərəm. O dərədən belə dərə kəhrizin dərəsi olub. Onu verib, alıb, gəlib burada bizim bu kəndin arasında binə salıb. Sərkər əhalisinin əksəriyyətini kəndin formalaşmağa başladığı ilk illərdə Gəncə ətrafı müxtəlif yerlərdən gələn nəsillər təşkil edir. Bundan başqa, tarixi Azərbaycan torpaqları olan Dolçalı mahalının Sərvan kəndindən və Cənubi Azərbaycanın bəzi yerlərindən də müxtəlif səbəblərlə bağlı kəndə daimi məskunlaşmaq üçün üstdən soydaşlarımız var. Bu faktı hazırda kənddə yerləşən Sərvan və Tatabab adlı kiçik ərazilərin adı da təsdiq edir. Tarixi məlumatlarda qeyd edilir ki, Borçalıdan buraya gələn Becan və Tərvan adlı iki nəfər kəndə köçmüş, ilk sakinlərdən olmuş və kəndin formalaşmasında rol oynamışlar. Sonralar onların soyunun davamçıları Sərvanlılar və Becanlılar adlandırılaraq yerli sakinlərə çevrilmişlər. Hazırda kənddə yaşayan nəsillər arasında Hasan kişilər, Keçiqranlılar, Tavılar, Kəlbəbeyislər, Dəli Səfərlilər, Əmir Aslanlılar, Xımılar, Meşadalılar, Cəlillər, Daşdəmirlilər və s. kimi 20-dən artıq nəsil tayfa birlikləri mövcuddur və onların hər birinin sərkər tarixində öz xüsusi yeri, öz xidmətləri olmuşdur. Zaman keçdikcə bu nəsillər bir-bir ilə qohumlaşmış, bir-birlərinin xeyir şərində yaxından iştirak etmiş və kəndin iqtisadi, sosial, mədəni inkişafında çiyin-çiyinə çalışmışlar.
büyüklərimiz deyiblər ki, güc birlikdədir. Güclü toplumlar, cəmiyyətlər həmişə istənilən çətinliklərin öhdəsindən birlikdə olduqları zaman gəlməyi bacarıblar. Belə cəmiyyətlərin lokomotivi isə təbii ki, xeyirxah, iş bilən və problemlərin həllini öz üzərinə götürən insanlar olublar. Sərkarın tarixini vərəqlədikcə belə insanlara rast gəlmək olur. Onlar haqqında kənd ağsaqqalarından və ziyalılardan eşidərkən belə insanların yaxşı, xeyirxah əməllərinin nəsillər keçsə belə unudulmamasına və həmişə qürurla xatırlanmasına bir daha şahidlik edirsən. Kənddə yaşamış, imkanlı və yardımsevər insanlardan biri də Hüseyin kişi olub. Hacı Hüseyin kişi yaşadığı dövrdə öz şəxsi vəsaiti hesabına hazır ki, bələdiyyə binasının yerləşdiyi ərazidən kəhriz çıxartdırmış və kənd əhalisinin içməyin suya olan ehtiyacını təmənnasız qarşılamışdır. Bundan başqa, deyilənə görə o dövrdə kənd ərazisində mövcud olmuş iki su dəyirmanından birini də Hacı Hüseyin kişi yaratmışdır. Dərmanlardan digərini isə sonralar Hacı Hüseyinin nəcib əməllərini davam etdirmiş imkanlı və xeyirxah kənd sakini Qara Kazım tikdirərək əhalinin istifadəsinə vermişdir. Deyilənə görə, dəyirman ötən əsrin 60-cı illərinə qədər fəaliyyət göstərirdi. Hazırda həmin dəyirmanın yerində onun izlərini də görmək mümkündür. Kazım kişi olub burada, Qara Kazım, Qara Kazım, aman Qara Kazım su dəyirmanı yaratdı, yaradıb. Kazım kişinin dəyirmanı, kəhriz çıxartdırır, təzə kəhriz. Təzə kəhriz o dəyirmanı çəlir, böyük kəhriz. Buyur da Hüseyin kişi çıxartdırır, o dəyirmanı işləyib orada. Bu Kazım kişi gedib dövlətdən pul götürür. Ki kəhrizi, təzə kəhriz, təzə kəhriz gedib hamısına deyib ki, kim pay olursa versin, devletin pulunu keçirib. Devletin pulunu ondan o forma kəhriz işləyib. Elə bu yaxına qədər işləyirdi də dərmanlar. Sonra da belə dağıldı, bizdir aldı. Kazım kişi, çox kişi, çox. Kəndin cömert və alicənab şəxsləri sırasında el tərəfindən keçən Səməd kimi tanınan Hacı Hüseyin oğlu Səməd də var idi. Atasının xeyirsevərlik misiyasını davam etdirən Səməd hər il Qurban bayramında öz sürüsündən 20-30 erkək quzu gətirdərək təmənnasız olaraq qohum əqrəbaya və imkansız kənd sakinlərinə paylayırdı. Kəndin mərkəzində yerləşən, hazırda bələdiyyənin inzibati binası olan İki mərtəbəli bina Hacı Hüseyin oğlu Səmədin şəxsi mülkü olmuş və öz dövrünün görkəmli, yaraşıqlı evlərinin biri olmuşdur. Sonralar bu binaya əlavə otaqlar artırılsa da əsas binaya zərər verilməmişdir. Qayğıları ilə yaşayan yerli sakinlərin problemlərini, öz problemləri bilib, həllinə çaba göstərən barələrində bəhs etdiyimiz xeyirxah insanlar kimi, kənd tarixində ziyalı, uzaq görən, öz milli təəssübkeşliyi ilə özündən sonraki nəslə örnək olmuş şəxsiyyətlər də hər zaman olmuşdur. Belə simalardan birim haqqında uzun uzadı danışa biləcəyimiz Azərbaycan Demokratik Cümhuriyyəti Parlamentinin üzvü İctimai Siyasi Xadim Məşədi Səməd Kərbəlayı Məhəmməd Həsən oğludur. O, 1885-ci ildə o dövrdə Gəncə qəzasına məxsus olan Sərkar kəndində dünyaya göz açmışdır. Əlimizdəki məlumatlar əsasən Məşədi Səmədin atası Kərbəlayı Məhəmməd Həsən Borçalı mahalına gəlmiş və Sərkarın Sərvan hissəsində məskunlaşmışdır. Mənbələrdə qeyd olunur ki, Məşədi Hümmətin oğlu Məhəmməd Həsən Borçaldan Kərbəla ziyarətinə getmiş. Oradan qayıdarkən Gəncədə olmuşdur. Gəncədə olduğu zaman şəhər onun çox xoşuna gəlmiş və o burada yaşamağa qərar vermişdir. Gəncəyə köçdükdən sonra şəhərin ətrafındakı Sərkar kəndində xeyli torpaq mülklər almış və kənd təsərrüfatı ilə məşğul olmuşdur.
19. əsrin ikinci yarısında Azərbaycanın böyük şəhərlərində maarifçilik hərəkatı vüsət almağa başlasa da, kəndlərdə mənzərə tam fərqli idi. Kənd əhalisinin yalnız az bir qismi təhsil ala bilirdilər. Ona görə də şəhərdən uzaq bölgə və kəndlərdə savadlı kadrlara böyük ehtiyac yaranmışdır. Məşədi Səmədin də uşaqlıq və gənclik illəri məhz bu çətin dövrə təsadüf etmişdir. Lakin o bir çox yaşıtlarından fərqli olaraq hər zaman təhsilə, tərbiyəyə maraq göstərmiş öz zəkası və davranışları ilə onlardan seçilmişdir. Talə ilə gətirir ki, Məşədi Səməd yaxşı təhsil alır və lazımı biliyə yiyələnir. Daha sonraki illərdə əldə etdiyi bu bilik və bacarıqları kəndin inkişafı yolunda sərf etmiş. Müxtəlif vəzifələrdə çalışaraq elin xeyir şərində hər zaman öndə gedən şəxslərdən olmuşdur. Məşədi Səməd Kərbəlay Məmməd Həsənoğlu 1885-ci ildə o vaxtki Gəncə quberniyasının Sərkər kəndində anadan olmuşdur. Orada böyüyüb başa çatmışdır. Hələ uşaq ikən o, özünün hərəkətlərinə görə, davranışlarına görə digər həm yaşlarından seçilmiş və elə gənc yaşlarından kənd aqsaqqallarının hörmətini qazanmışdır. Bilirik ki, o dövrdə Azərbaycanda, o cümlədən bizim Sərkər kəndində, yəni Gəncə zonasında savadlı kadrlar çatışmadı. Və Məşədi Səməd də xaricdə təhsil almış və o bilgiləri ilə yenidən öz kəndinə qayıtmış və burada öz kənd cəmatına, öz xalqına xidmət etməyə çalışmışdır. Məşədi Səməd öz bacarığı, biliyi nəticəsində çoxlu var dövlət əldə etmiş və onun üzüm bağları, müəyyən təsərrüfatları olmuşdur. Tarixi faktları, el arasında gəzən söhbətləri və dövrün tarixinə bələd olan insanları dinlədikcə, Məşədi Səmədin el üçün nə qədər böyük xidmətlərin olduğuna bir daha əmin olur. Şübhəsiz, bu xidmətlərin arasında ən böyüyü onun parlamentimizin inkişafı sahəsindəki fədakar xidmətidir. 1918-ci ildə qurucu babalarımız tərəfindən Şərqdə ilk dəfə demokratik ənənəli Azərbaycan Xalq Cümhuriyyəti qurulur və dövlət idarəçiliyində parlament üsul idarəsi əsas götürülür. Həmin ilin 7 dekabrında Əlmərdan bəy Topçubaşovun sədrliyi ilə demokratik seçki yolu ilə təşkil olunmuş parlament fəaliyyətə başlayır. Xalq arasında böyük hörmət və dərin nüfuz qazanmış Məşədi Səməd 1920-ci ilin əvvəlində parlamentdə deputat seçilir. Azərbaycan Dövlət Arxivinin 895-ci fondundakı iki işdə Məşədi Səmədin deputatlıq fəaliyyəti haqqında etibarlı bəlgələr var. Həmin bəlgələr baş verənləri aydın əks etdirir. Bəlli olur ki, 5 yanvar 1920-ci ildə parlamentin üzvlüyündən istefa vermiş Hacıəli Qasımoğlunun yerinə Gəncə qəzasından yeni deputat seçilməsi gündəmə gəlir. Parlamentin rəisi 6 yanvar 1920-ci ildə daxiliyyə nəzarətinə müraciət edərək yeni seçkilər keçirilməsini tələb edir və bu tələb tezliklə yerinə yetirilir. Gəncə şəhər sülh məhkəməsinin sədr əvəzi Gəncə, dairə məhkəməsinin üzvü Həsən Bəyovu bir ay sonra 7 fevral 1920-ci ildə Gəncədə imzaladığı mandatda oxuyuruq. Məşədi Səməd Kərbəlayı Məhəmməd Həsənoğlunun Gəncə qəzasının müsəlmanları Azərbaycan parlamentinə deputat seçiblər və bunu imzamla və möhür basmaqla təsdiq edirəm. Mandatın aşağısında onun 19 fevraldan etibarən iclasda iştirak etdiyi yazılmışdır. Bundan başqa sənədlər arasında 11 mart 1920-ci ildə parlamentin Məmməd Yusif Cəfərovun sədrliyi ilə keçirilən 133-cü iclasında katib Rıza bəy Qarasarlının Məşədi Səmədin Əhrar fraksiyasına mənsub olması haqqında ərizə verdiyini bildirməsinə də rast gəlirik. Məşədi Səməd ümumilikdə parlamentdə 9 fevral 27 aprel 1920-ci il arasında cəmi 2 aydan bir az çox fəaliyyət göstərmişdir. Təəssüf ki, 11-ci Rus ordusunun 20-ci il aprel istilası Azərbaycan Xalq Cümhuriyyətinin müstəqilliyinə son qoyur və Azərbaycanda Sovet hakimiyyəti qurulur. Sovet hakimiyyəti qurulduqdan sonra ölkədə hakimiyyət müvəqqəti inqilab komitəsinə verilir. Sovet idarəçiliyinin ilk illərində Məşədi Səməd və onun kimi savadlı, təcrübəli, imkanlı insanlara ehtiyac olduğundan
onun bacarıq və sərvətlərindən Sovet quruculuğu istiqamətində istifadə edilirdi. Bəzi məlumatlara əsasən Azərbaycan Xalq Cümhuriyyəti devrildikdən sonra da Məşədi Səməd siyasi fəaliyyətini davam etdirmişdir. Deyilənə görə, o, kənd sovetinə başçı təyin edilmiş və bir müddət bu vəzifədə öz doğma kəndinə xidmət göstərmişdir. Bundan başqa, milliləşdirmə siyasəti aparan sovet hakimiyyəti onun şəxsi mülkünü müsadirə edərək kənd xəstəxanasına çevirmiş. Bir müddət sonra isə bu bina sökülmüşdür. Milliləşdirmə siyasəti və paralel aparılan sosial quruculuq işləri ilə yanaşı yerlərdə sovet hakimiyyəti gücləndikcə milli düşüncəli dövlət xadimlərinə münasibət əsaslı surətdə dəyişir. Onlara qarşı aramsız təzyiq və basqınlar amansızlaşırdı. Bu təzyiqlərdən cana gələn Məşədi Səməd öz doğma yurdunu, Elobasını tərk etməyə məcbur olaraq ticarət əlaqələrinin olduğu Cənubi Azərbaycanın Təbriz şəhərinə pənah aparır. Yaxınlarının dediyinə görə onun Cənubi Azərbaycana keçməsində Seyid adlı bir şəxsin böyük rolu olmuşdur. İctimai siyasi xadim Məşədi Səmədin mühacirətdəki həyatı haqqında əlimizdə ətraflı informasiya olmasa da onun Təbrizdə ailə qurması və iki övladın olması məlumdur. Daha sonra İkinci Dünya Müharibəsində Rus qoşunları Cənubi Azərbaycana daxil olarkən Məşədi Səməd buranı da tərk etməyə məcbur olur. 1946-cı ildə qardaş ölkə Türkiyəyə gedir. Müəyyən məlumatlara əsasən, o Türkiyədə də öz fəaliyyəti ilə məşğul olmuş. Qars vilayətində bələdiyyə başqanı kimi çalışmışdır. Sonrakı taleyi barəsində isə konkret məlumat yoxdur. Azərbaycan Demokratik Cümhuriyyəti Gəncə şəhərində olmuşdur və Məşədi Səməd Cümhuriyyətin qurulmasına həm maddi, həm də öz savadı biliyi ilə dəstək göstərmişdir. O vaxtlar Gəncə quberniyasından 4 deputat seçilmişdir. Onlardan biri də Məşədi Səməd olmuşdur. Tanınmış tədqiqatçı, alim, professor Ədalət Tahirzadə xüsusi araşdırma aparmış və o 2011-ci ildə bizim Sərkər kəndinə gəlmiş. Sərkər kənd icra nümayəndəsi ilə görüşmüş, Təmas müəllimlə görüşmüş və sonradan birlikdə kəndin ağsaqqalları ilə görüşmüşük və onun gətirdiyi faktlarla və kəndin ağsaqqallarının deyimləri ilə qəzetdə məlumatlar getmiş və hətta ağsaqqalların belə bilmədiyi məsələləri Ədalət Tahirzadə bir tarixçi kimi araşdırmışdır. Yəni, xalqın tarixini, keçmişini araşdırmaq həm çətin, həm də şərəfli bir işdir. Ona minnətdarlığımı bildirirəm. Məşə Səməd həm ictimai siyasi xadim kimi, həm də kişi kimi çox qeyrətli, namuslu bir insan olubdur. Regionda ən görkəmli şəxsiyyətlər olan Dəli Alı və başqaları Məşə Səmədlə həmişə hesablaşıblar. Onun haqqında çox rəvayətlər var. Əsrin əvvəllərində belə bir rəvayət var ki, kəndimizə bir cavan oğlan bir qız qaçırır və burada gəlir işləyir. Bu görür ki, bunun xanımı çox gözəl olduğuna görə bunu incidirlər. Bir yaşlı insana məsləhət edir ki, mən nə edim? Deyir, abala, get sən Məşədi Səmədin yanına, sənə kömək etsə Məşədi Səməd kömək edəcək. O insan Gəncə şəhərinə, Məşədi Səmədin yanına gedir. Məşədi Səməd dinləyəndən sonra çıxarır, Sərkər kəndindəki evinin açarını verir. Deyir, get mənim evimin qapısını aç, yaşa orada. Bir nəfər sağa yaxınlaşsa gəlib deyərsən, elə də olur, o gəlir Məşədi Səmədin evində yaşayır. Kət cəmatı başlayır o insana böyük hörmətlə yanaşır. Həmən nəsil o vaxtdan da Məşədi Səmədin familiyasını götürübdür, Hümmətov. Onlar indi kəndimizdə hörmətli böyük bir nəsildir. Göründüyü kimi, keşməkeşli yollardan keçmiş, qorxmaz, öz əmalına hər zaman sadiq qalan Məşədi Səməd öz fəaliyyəti ilə adını əbədi olaraq tarixə yazdırmış və kəndin tarixində silinməz iz qoymuşdur. Hazırda onun bir vaxtlar doğulu boya başa çatdığı Sərvan küçələrindən biri onun adını daşıyır. Onun nəslinin davamçıları, Hümbətovlar isə onun missiyasını davam etdirərək milli dövlətçiliyimiz yolunda öz xidmətlərini əsirgəmirlər. Sovet hakimiyyəti qurulduqdan sonra kəndin tarixində yeni dövr başlayır. Kənd sakinlərinin dediyinə görə Sovet hakimiyyətinin ilk illərində kənd Sərvan Sovetliyi və Sərkar Sovetliyi adlanaraq iki yerə bölünürdü. Lakin 1931-ci ildə
kentdə kollektiv təsərrüfat yaranır və sovetliklə birləşərək vahid kənd olur. Sərkar həmin dövrdə çox inkişaf etmiş kəndlərdən birinə çevrilir. Bunu sübut edən faktlardan biri də hələ müharibədən öncə kəndin elektriklə təchiz olunmasıdır. 1930-cu illərdə bir çox yerlərdə elektrik enerjisi olmasa da 1937-ci ildə Sərkarda mazutla çalışaraq kənd ərazisinin bir hissəsini işıqla təmin edən işıq elektrik stansiyası qurulur. Onun qurulmasında müharibədən öncə kəndə rəhbərlik edən Usub Məmmədov adlı şəxsin böyüməyi olmuşdur. Yaşlı insanların sözlərinə görə stansiyada Almaniyadan gətirilmiş keyfiyyətli texniki avadanlıqlardan geniş istifadə edilirdi. Hazırda həmin binada əhaliyə tibbi xidmət göstərən həkim ambulatoriyası fəaliyyət göstərir. Sovet hökuməti qurulanda bu kənddə iki sovetlik olub. Sarvan sovetliyi, bir də Sərkar sovetliyi. Sarvan sovetliyi Məşə Səmədin evində yaranıb, Sərkar sovetliyi də bu arxadakı binada yaranıbdır. 1931-ci ildə kollektivləşmə zamanı bu iki para kənd sovetliyi birləşərək vahid bir Sərkar kəndi adında sovetlik yaranıbdır. Ümumiyyətlə 30-cu illərin ortasında İnkişaf nöqtəyi nəzərindən Sərkar kəndi hər vaxt seçilmişdir. Belə ki, həmin vaxtlarda kəndin elektrik stansiyası işə düşmüş, Yervalay adında bir kişi var idi, o işə saldı, o da yandırladı. Sərkar kəndinin tarixin iki hissiyə bölmək olar. İnqilabdan əvvəlki hissəsi və inqilabdan sonraki hissəsi. İnqilabdan əvvəlki hissəsi sadə aqrar kənd olmaqla əkinçilik, maldarlıqla məşğul olublar. Müsəlman dünyasında olduğu kimi Sərkar kəndində də eyni zamanda məscid olub. Və bu məsciddə də insanların oxuması üçün, biliklənməsi üçün 3-cü sinifə kimi uşaqları verirlərmiş, ora oxudurlarmış. Lakin Azərbaycanda inqilab olandan sonra bu məsələlərə diqqət yayınıb. Həmin illərdə kənddə təhsilə, təlim tərbiyəyə xüsusi önəm verilir. 1936-cı ildə pərakəndə şəkildə ayrı-ayrı binalarda fəaliyyət göstərən Sərkar məktəbinə yeni bina tikilir. Müharibədən sonra yeni məktəb otaqlarına tələbat yarandığından 1953-cü ildə məktəb binasına yeni korpus əlavə olunur. Sərkar kənd orta məktəbi, mən bunun təxminən 80 illiyini keçirməsinə əlaqədə olaraq böyük bir proşura bıraxdıq. Onda mən Gəncə şəhərinin arxivini, Göygölün arxivini axtardıq. 28-ci ilə qədər Sərkar məktəbi Gəncəyə baxıb. 28-dən qabaq isə görün bu ərazisində olubdur. Yəni o əraziyə baxdı. İlk məktəb binası kiçik komalarda olmağına baxmayaraq Sərkarda Qara Kazım deyilən bir nəfər öz evini məktəbə verir. İlk məktəb orada başlayır. 36-cı ilə qədər kiçik binalar olub. Çiğ kərpiçdən, nə bilim nədən. Məktəbin həyətində onu kimsə görübdü. Bu axsaqqallardan da görən var. Nəhayət 1936-cı ildə məktəbin balaca kiçik korpusun bəri hissəsi 36-cı ildə tikilib. 53-cü ildə ikinci korpus tikilib. Orada iki korpus idi. Böyür-böyürə tikik. Və nəhayət 1968-ci ildə Sərkar kəndi orta məktəbinin o P şəkilli korpusu istifadəyə verilib. Ümumiyyətlə, Sərkar məktəbi hər zaman öz nailiyyətləri ilə rayonun digər məktəblərindən xüsusi olaraq fərqlənir. Zaman-zaman məktəbdə yüksək savada malik bir sıra müəllimlər çalışmışlar. Tanınmış müəllimlər arasında xalq artisti Şuşa gözəli Barat Şəkinzqaya da var. O, ötən əsrin 30-cu illərində Sərkar məktəbinə təyinat alıb, burada il yarım dərs demişdir. Lakin sonra aktrisalıq fəaliyyətinə başlayan Barat Şəkinskaya müəllimlik peşəsindən uzaqlaşmışdır. Müəllimlərlə yanaşı məktəb həm də öz məzunları ilə fəxr edə bilər. Sərkar məktəbinin məzunları Respublikanın, eləcə də keçmiş ittifaqın nüfuzlu ali məktəblərində təhsil almışlar. Onlar arasında alimlər, peşəkar mühəndislər, həkimlər,
və öz peşə sahələrində qabaqcıl olmuş onlarla ziyalı insanlar yetişmişdir. Bu da əlbəttə ki, o dövrdəki fədakar müəllimlərin əməyinin nəticəsidir. İllər keçsə də məktəbin savadlı qayğıkeş müəllimləri unudulmur. Hörmət və ehtiramla yad edilir. Məktəbimiz də kəndimizin özü kimi çox qədimi bir tarixə malikdir. Gəncəbasar ərazisində iki dənə tam orta məktəb olub o illərdə. Biri Nəbi Ağalı, hansı ki indi Samux rayonu sayılır, adlanır. Orada və biri də Sərkər kəndində olmuşdur. Sərkər, ümum təhsil orta məktəbini başa vurmuşam. Orada bizim gözəl müəllimlərimiz, yaxşı kollektiv var idi. Sərkər orta məktəbi ziyaddı. Eləcə də Kolayır, Alıncaldan ora tələbələr. Çünki oralarda 8 illik idi. Ancaq bizdə tam orta məktəb 10 illik idi. Bizim o Yusif müəllim, güclü müəllimlərimiz vardı. Fizika müəllim, ədəbiyyat müəllimi, Lətif müəllim, Məlahət müəllim. Eyni zamanda Bədəlov Lətif, Riyaziyyat müəllimi, Mustafa müəllim, Əhbər müəllim. Qədim müəllim kimi Sərkarın aparıcı, rol oynayan direktor olub orada. Sərkar ümumtəhsil məktəbi Respublikada açıqardan məktəblərdən biri olubdur. Bizim məktəbimizdə çox görkəmli müəllimlər olubdur, çox savadlı müəllimlər olubdur. Bu məktəbin bünövrəsini qoyan müəllimlər Allah o dünyalarını versin, dünyalarını dəyişiblər, Allah rəhmət eləsin deyirəm. Çox gözəl riyaziyyat müəllimimiz olub, Bədəlov Lətifin adını çəkmək istərdim. Mustafayev Mustafa müəllimin, digər başqa müəllimlərimiz də olub, tarix müəllimi İsmail müəllim olub, qədim müəllim olub. Qədim müəllim eyni zamanda bizim məktəbin direktorlarından da biri olub, uzun müddət direktor vəzifəsində çalışıb. Bizim məktəbdə uzun müddət direktor vəzifəsində çalışan Məhərəm Obanın Əlahət müəllim olub, uzun müddət məktəbimizdə direktor vəzifəsində çalışan Qulu müəllim olub. Qulu müəllimdən sonra uzun müddət məktəbdə direktor vəzifəsində çalışan Hüseynov Gülağa müəllim olmuşdur. Bu direktorların da fəaliyyəti nəticəsində məktəbimizin nüfuzu həmişə qorunub saxlanılır. Köklü ənənələrə malik Sərkər məktəbi bu gün də sayılıb seçilən məktəblər arasındadır. Məktəbin təcrübəli, savadlı və yüksək peşəkarlığa malik müəllimləri gələcək nəslin yetişməsində əllərindən gələni əsirgəmirlər. Onlar şagirdlərə təhsillə yanaşı, həmişə vətəni sevməyi, ədəb-ərkanlı olmağı, gələcəkdə layiqli bir vətəndaş kimi ölkəmiz üçün faydalı işlər görməyi aşlayırlar. Hal-hazırda bizim məktəbimizdə qabaqçıl müəllimlərimiz yenə də fəaliyyət göstərir. O müəllimlərin demək olar ki, 80%-dən çoxu elə bizim məktəbin məzunlarıdır. Məktəbimizi bitirən şagirdlərimizdir ki, hansı ki onlar öz təhsillərini davam elətdirib və bizim məktəbimizdə hal-hazırda fəaliyyət göstərirlər. İki əməkdar müəllimimiz və iki dənə fəxrə ad almış digər başqa müəllimimiz də vardı. Əməkdar müəllimlərimizdən Sırafilova Məfkürə müəlliməni, Əskərova Almaz müəllimənin adını çəkə bilərəm. Və eyni zamanda fəxrə ad almış Nəsibova Cəlalət və Rızayeva Afət müəllimində adını çəkə bilərəm ki, çox savadlı müəllimlərdir. Sevindirici haldır ki, artıq kənd məktəbliləri bu biliklərə yeni və müasir binada yerlənirlər. Belə ki, 2020-ci ilin sentyabrında Heydər Əliyev fondu tərəfindən məktəb üçün yeni bina tikilərək istifadəyə verilir. 3 mərtəbəli binada 40 sinif otağında əlavə fən kabinetləri, laboratoriyalar və idman zalı da var. Təbii ki, belə müasir, gözəl məktəbdə təhsil almaq bütün şagirdlər üçün böyük bir stimul yaradır. Artıq Heydər Əliyev fondu hesabına Mehriban xanımın köməkliyinlə, burada mən xüsusilə Anar Ələkbərovun və Eşad Bayramovun əməyini qiymətləndirməliyəm. Rayon rəhbərliyinin xüsusilə köməkliyinlə Sərkarda böyük bir analıq olmayan 3 mərtəbəli məktəb binası tikildi. Mən özüm şəxsən Sərkar məktəbi 3 məktəbini görmüşəm. Bir hansı ki, o dediyiniz ki, kərpişdən tikilmiş məktəbi, o ki, kərpişdən tikilmiş məktəb, biz ibtidai sinif oxumuşuq. Döşəməsi qırmızı kərpişdən idi. Sonra isə o bəyək hansısa yoldaş burada izah elədi, tarixin dedinə vaxt girib, orada oxumuşuq. Həmin məktəbdə bir otaq yaradılmışdı, şqaflara bölmüşdülər, bu kimya laboratoriyasıdır, bu fizika laboratoriyasıdır. Kimya o qədər həvəsim var idi ki, gedirdim o şqafları hamısını silirdim, təmizləyirdim ki, mən kimya tərəfə gedəcəm. Və kimya dərsində Əkbər müəllim deyirdi. O vaxtı Sərkər kəndinin bir laboratoriyası olan məktəb, İndi mən bugün sevinirəm ki, təzə məktəb
qardaşlarımız Səhmasif müəllim, Şəmistan müəllim və yuxarıdan kim təşkilatlar kömək edibsə, onlar hamısını Allah canı sağlıq versin. İndi həmin məktəbin ayrı-ayrı kabinetləri var. Fizika kabineti, kimya kabineti, biologiya kabineti, qəşəng zalı, hamısı. Yeni binanın diqqət çəkən məqamlarından biri də həyətdə Sərkər kənd şəhidlərinin xatirəsinə həsr olunmuş abidənin qoyulmasıdır. Məhz bu abidənin məktəb həyətində olması şəhidlərimizin ruhuna sayğı ilə yanaşı, həm də gələcəkdə öz əməlləri ilə vətəninə sözün əsl mənasında xidmət edəcək vətənpərvər nəslin yetişməsi yolunda müstəsna rol oynayır. Ötən əsrin 90-cı illərin əvvəllərində mənfur qonşumuz Ermənistanın xarici həvadarların köməyi ilə Azərbaycan torpaqlarına qarşı başlatdığı işğalçılıq siyasəti şiddətli döyüşlərin başlaması ilə nəticələnir. Vətənimizin ərazi bütövlüyü uğrunda minlərlə qeyrətli oğullarımız bu döyüşlərin aktiv iştirakçısına çevrilir. Onların arasında vətənpərvər sərkər gənclər də var idi. Döyüşlərə könüllü surətdə yollanan Yusifov Rabil Aslanoğlu vətənimiz uğrunda son damla qanına qədər döyüşmüş igidlərdəndir. O, 24 aprel 1961-ci ildə Sərkər kəndində ziyalı ailəsində anadan olub. 1978-ci ildə Sərkər kənd orta məktəbini fərqlənmə diplomu ilə bitirərək keçmiş SSR-nin Peterburq şəhərində Dağ Mədən İnstitutuna daxil olur. İnstitutu bitirdikdən sonra vətənə dönmüş Rabil Yusifov Bakı metropolitenində Mark Şeydir vəzifəsində çalışmağa başlayır. Onun işlədiyi dövrdə metropolitenin Cəfər Cabbarlı, 28 may, Elmlər Akademiyası və İnşaatçılar Stansiyası istifadəyə verilir. Qarabağ müharibəsi başladığı zaman baş leytenant Rabil Yusifov vətənin bizə ehtiyacı var deyib könüllü olaraq hərbi sıralarına yazılır və 1993-cü ilin noyabrında Bakıdan qızılın döyüşlərin getdiyi Füzuli istiqamətində yollanır. Rabil Yusifov dekabr-yanvar aylarında həmin istiqamətdə gedən döyüşlərdə qəhrəmancasına döyüşür. Onun rəhbərlik etdiyi dağın əks hücum əməliyyatlarında fəal iştirak edərək düşmənin xeyli sayda canlı qüvvəsini məhv etmişdi. Bir ədəd AZP 57 markalı Zenit topunu və ZU-23-2 Zenit qurğusunu hərbi qənimət kimi ələ keçirmişdir. Baş leytenant Yusifov Rabil Aslanoğlu 14 yanvar 1994-cü ildə qəhrəmancasına şəhid olur. Hazırda onun məzarı Bakıda Şəhidlər Xiyabanında yerləşir. Şəhidin adının əbədləşdirilməsi üçün kəndin küçələrindən birinə onun adı verilmiş və bir vaxtlar yaşadığı evin önündə anasının vəsaiti hesabına ehsan bulağı yaradılmışdır. Bulaq onunla yanaşı digər kənd şəhidi Yediyar Yediyarovun da adını daşıyır. Uzun illər daxili işlər orqanlarında fəaliyyət göstərən kənd ziyalısı Azadil Yusifov qardaşını həmişə sayğı ilə xatırlayır. O qeyd edir ki, Qarabağdakı döyüşlər başlayan andan qardaşı bir an belə rahatlıq tapmır və metro rəhbərliyinə döyüşlərə qatılmaq istədiyini bildirmək üçün ərizə ilə müraciət edir. Qardaşım Yusuf Rabil sakit təbiətli adam idi. Həmişə elə bil o vətən qayğısı, vətənin inkişaf eləməyi, vətənin irəli getməyi, həmişə bunu elə bir fikirləşir ki, məsələn bunu belə eləsək, bunu belə olar, belə eləsək, belə olar. O axırıncı dəfə öz yoldaşlarına deyib ki, qardaş, metroda Bakıda metronun tikintisində işləyirdi. Axırıncı dəfə deyib ki, qardaş, bu metro tikintisini gəlib də işləyə bilərik. Hal-hazırda vətən dar gündədir. Ona görə mən istəyirəm ki, ön cəbhəyə gedəm və vətənin azadlığı, torpaqlarımızın azadlığında elə bil iştirak edəm. Onunla da əlaqədar elə bil Bakı metro tikintisinin rəhbərliyinə özü ərizə yazıb ki, mən işimi dayandırıram, torpaqlar azad olunandan sonra qayıdıb gəlib metro tikintisində işimi davam etdirəcəm. Ondan sonra könüllü olaraq hərbiyə gedib, iş döyüşə Cəbrayıl bölgəsindən başlayıb. Ondan sonra gəliblər bunlar Allah yarı kəndi yaxınlığında, haramı düz deyilən yerdə Füzuli istiqamətində döyüşə başlayıblar. 2690 yüksəkliyi uğrunda gedən döyüşlərdə tağımı mühasirə düşməsini qardaşım hiss eləyən kimi düşmənin arxa hissəsinə keçib 37 nəfərlə və tağımın mühasirə düşməsini azad eləyib. Amma bu döyüşlərdə o özü və həmin o 37 nəfər də orada şəhid olublar.
düşmən tankının üstündə olan iri saplı pulemyotdan aldığı ateş nəticəsində şəhid olub. 3 gün meyit düşmən olan hissədə qaldıqdan sonra Müdafiə Nazirinin şəxsiyyətinin müdaxiləsi nəticəsində həmin torpaqlar geri alınıb və ayın 17-sində qardaşımın və digər 37 nəfərin şəhid olmuş şəxslərin meyitləri həmin yerdən götürülüb. Şəhid Yediyar Yediyarovdan Sərkərdə böyüyüb boya başa çatmışdır. Ailə üzvləri, yaxınları, ön müəllimləri qeyd edirlər ki, o, sakit, mülayim, utancaq təbiətli olsa da, hər zaman cəsurluğu və qorxmazlığı ilə digər yaşıtlarından seçilirdi. Məktəbdə oxuduğu illərdə Yediyar heç vaxt müəllimlərini incitməmiş və öz əxlaqı ilə onların rəğbətini qazanmışdır. 1993-cü ildə məktəbi bitirdikdən sonra hərbi xidmətə çağırılaraq, təlim keçdikdən sonra Füzuli istiqamətində döyüşlərə qatılmışdır. Yediyar Yediyarov 29 yanvar 1994-cü ildə Füzulinin Şükürbəyli kəndi uğrunda gedən döyüşlərdə 19 yaşında şəhid olur. Hazırda bir vaxtlar Yediyarın həyatının qayğısız günlərini keçirdiyi küçə onun adını daşıyır. Onu tanıyanlar, qardaşları, ata və anası Yediyarı həmişə gülər üzlü, sevimli, həyat eşqi ilə dolu bir gənc kimi xatırlayır və xatirəsini əziz tuturlar. Ailədə 4 evladı, 3 qardaş, 1 bacı, 3-cü Şəhid Yediyarov Yediyardır. Şəhid Yediyarov Yediyar 1975-ci ildə sentyabrın 14-də anadan olub. 1982-də orta məktəbə gedibdir, 93-də məktəbi bitiribdir. Samux hərbi komissarlığından çağırılıbdır hərbi komissarlığa, hərbiyə gedibdir oradan. 94-də yanvar ayında döyüşlərdə Füzuli istiqamətində döyüşlərdə qəhrəmancasına həlak olmuşdur. Fevralın 1-də də Gəncə şəhərində İmamzadədə dəfin olmuşdur. Bütün şəhidlərə Allah rəhmət eləsin, içində də mənim qardaşıma Allah ölənlərə rəhmət eləsin. Haqqında danışacağımız digər kənd şəhidi Məmmədov Vüqar Sovetoğludur. O, 26 fevral 1972-ci ildə Sərkərdə dünyaya göz açmışdır. 1978-88-ci illərdə Nizami adına Sərkərkən orta məktəbində təhsil almışdır. 1989-cu ildə rayon hərbi komissarlığı tərəfindən hərbiyə çağırılır. SSR ordusunda bir müddət xidmət etmiş Vüqar Məmmədov 1993-cü il noyabr ayının 2-sində Azərbaycan Respublikasının prezidenti Heydər Əliyevin müraciətindən sonra könüllü olaraq döyüşlərə yollanır. O, 1993-cü ilin payızında Ağdamın Salahlı və Kəngərli kəndləri uğrunda gedən döyüşlərə qatılır və dekabrın 31-də qəhrəmancasına şəhid olur. Şəhid Vüqar Məmmədovun qardaşı Firidun, Vüqarın ailədə ən sevimli övlad olmasını vurğulayaraq, onun itkisinin ailə üçün çox ağır olmasını söyləyir. Vüqar bizim balaca qardaşımız olubdur. Həmişə bizi sevilən olubdur, yəni həmişə hamımız çox istəmişik, onu qorumuşuq. Qardaşım da elə bil hərbi xidmətə getdi Rusiyaya. Sonra Sovet hökuməti dağılandan sonra onları qaytardılar geri. Bir gün axşam işdən qayıdanda gördüm ki, hərbi formadadır bu cəhəb. Dedim, ay Vüqar, bu nə formadır? Dedi ki, gedib könüllü yazılmışam. Dedim, ay sən, dedim, özündən böyük iki qardaşın var. Sən nə məcbur eləyirdi ki, yəni sən özündən böyük qardaşın ola-ola, sən gedib ora yazılırsın. Mənə qayıtdı ki, o, mən dedi, hərbi xidmətimi yarım çəkmişəm. Mən yoldaşlarımın içində tutanmam. Bir də dedi ki, biz üç qardaşıq, üçümüzdən birimiz getməliyik. Mən gedirəm. O formada da getdi. 93-cü ilin yanvar ayı idi. Xəbər çıxdı. Dedilər ki, belə-belə. Ağdamın Salahlı Kəncəri kəndi uğrunda gedən döyüşlərdə həlak olmuşdu. Biz onu Ağdamın elə bir Xızıstan deyilən bir yerdən Meçid var qəbristanlıqda, orada elə bir dəfn olmuşdu Vürəmin. Oradan gətirib, burada dəfn elədik Samıxrayon İmamzadə.
Allah bütün şehitlerimize rahmet eylesin. Gəl-gəl rahmet eylesin. Qəbirlər nurla olsun. Birinci Qarabağ Savaşında şəhid olmuş kənd sakinləri arasında Ləzgiyev Çingiz İlyas oğlu da var. Ləzgiyevlər ailəsi 1988-ci ilin yanvar ayında ermənilərin etnik təmizləmə siyasəti nəticəsində öz dədə-baba yurdu Basarkeçər rayonunun Zod kəndində Sərkərə pənah gətirir və burada yaxın qohumların evində məskunlaşırlar. Ləzgiyev Çingiz 1973-cü il fevral ayının 17-sində Zod kəndində dünyaya göz açıb. 1979-cu ildə Zod kənd orta məktəbinin 1-ci sinifinə daxil olmuşdur. 1988-ci ildə ailəsi ilə birlikdə qaçqın düşərək Sərkərə köçmüşdür. 1992-ci ildə Samuq Hərbi Komissarlığı tərəfindən hərbi xidmətə çağırılmış və 1994-cü ilin yanvarında şiddətli hərbi əməliyyatların getdiyi Tərtərə yollanmışdır. Elə həmin yerdə gedən döyüşlərdə iştirakçı olan Ləzgiyev Çingiz hərbi əməliyyatlar zamanı itkin düşür. 1997-ci ildə rayon məhkəməsinin qərarı ilə onun şəhidliyi təsdiq edilsə də, təəssüf ki, bu günə qədər hələ də nəşi tapılmayıb. Mənim oğlum 73-cü ilin təvəllüd edir. Ermənistanda anadan olub oğlan. 88-ci ildə də biz müharibə olub. Müharibədən də o da qaça-qaçlıq eləyirlər, ermənilər, ruslar gəlib cəmatı Zoddan, Ermənistandan, Zod kəndindən hamısını çıxardırlar ki, bak, çıxın gedin, bax sizi bak, qıracaqlar, öldürəcəklər, vaxtı üçün çıxın gedin. Hamı dağıldı, hərə bir yanına qaçdı, çıxdı, gəldi. Biz də çıxdıq, gəldik Sərkər kəndindən çıxdıq buraya, Sərkər kəndindən. 90-cı ildən də bəri Sərkər kəndində oluruq qadamalı. 91-ci ildə də oğlumu çağırdılar əsgəriyə, 91-ci ildə də getdi, gedəndən sonra 92-ci girəcəkdi, bilmirəm, yanvar idi, ay idi, nə idi. Ondan sonrasında 92 ilə 93-də də müharibə baxdı, bunu apardılar sadəq, Sumqayta nasıl olsun ya, 776-ya düşdü, 76-dan da müharibəyə, Sumqaytdan birbaşa apardılar, Tərtər rayonu Nağdərə, istiqamətinə boya bastılar. Elə o 93-də də elə boya bastılar, boyda da elə ondan doğru, ondan da bax elə getdi. Bax elə belə də oldu, nə öl bu qədər qanı. Bax elə belə ondan da o uşaq elə ondan da getdi də, bax elə belə. Erməni işğalı nəticəsində ölkəmizin bir çox yerlərində olduğu kimi Sərkər kəndində də Kəlbəcərdən olan xeyli sayda məcburi köçkün düşmüş həmvətənlərimiz məskunlaşıblar. Bu qəbildən olan ailələr sırasında Kəlbəcərin Güneypəyə kəndindən bura köçmüş Atayevlər ailəsi də var. 1993-cü ildə ailənin iki oğlu Rövşən və Mehman hərbi xidmətə çağırılırlar. Rövşən Atayev Göranboy istiqamətində döyüşsə də onun qardaşı Mehman döyüşlərin daha şiddətli getdiyi Ağdam rayonunda vuruşaraq qəhrəmancasına həlak olur. Rövşən Atayev qeyd edir ki, onun qardaşı şəhid Mehman Atayev xarakterca qorxmaz və mərd idi. O döyüşlər zamanı öz yoldaşları arasında qəhrəmanlığı ilə xüsusi seçilmişdir. Mehman 1975-ci ildə Kəlbəcər rayonunun Güneypəyə kəndində anadan olub. Məlum məsələ 1993-cü ildən erməni işğalı ilə bağlı biz Kəlbəcər rayonundan qaçqın məcburi köçkün gəlmişik. 93-cü ildə hərbi xidmətə çağırılıb. 94-cü ilin may ayının 4-ü Ağdam rayonunun Güllücə kəndində qəhrəmancasına şəhid olmuşdu. Hərbi xidmətə eyni vaxta çağırılmışıq. Mehman Ağdam istiqamətində döyüşdə olub. Mən Göranboy istiqamətində olmuşam. Qorxmaz idi, cəsur idi, mərd idi. Yəni, o qədər qorxmaz idi ki, mən deyərəm ki, o öz hərbi döyüş yoldaşları var idi. Onlar söhbət eləyirdi. Deyirdi ki, biz xahiş elədik ki, qabaqdan snayperlə atırlar da, sən getmə. Amma deyir, Mehman yenə də ona baxmadı, snayperlə alnından vurmuşdular onu. Yəni, o qədər qorxmaz idi, o qədər ürəkli bir uşaq idi ki,
Yani bugünkü günü de danışanda hiç bilsen özüm özümdə nəsə deyə bilmirəm. Çox çətindir. Mən mana görə çox çətindir. Yani uşaqlığımız da bir yerdə böyüyüb. Bir yerdə olmuşuq. Ailədə 5 qardaş olmuşuq. Vətən yolunda şəhid olub. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Allah bütün şəhidlərimizin valideynlərinə, yaxınlarına səbir versin. İstər İkinci Dünya Müharibəsində, istərsə də vətənimizin ərazi bütövlüyü uğrunda gedən bütün əməliyyatlardan kəndimizin qəhrəman oğulları hər zaman ön sıralarda olmuş və igidlik göstərərək adlarını kəndimizin tarixinə qızıl hərflərlə yazmışdılar. Qarabağa qayıdışımızın ilk müjdəçisi olmuş 2016-cı il aprel döyüşləri də bu mənada istisna olmadı. 4 günlük hərbi əməliyyatlar zamanı xeyli sayda sərkarlı gənc şücayət göstərib, ordumuzun irəliləməsində və strateji yüksəkliklərin geri alınmasında rol oynadı. Aprel döyüşləri həm də xalqımızın erməni işğalı ilə barışmadığını və böyükdən kiçiyə dək hər kəsin bu haqq savaşında ordumuza, dövlətimizə əlindən gəldiyi dəstəyi verməyə hazır olduğunu bir daha göstərdi. Həmin günlər bütün xalqımızın qəlbi ordumuzla döyünürdü. Xüsusilə gənclər peşəsindən asılı olmayaraq döyüşməyə hazır olduqlarını açıq şəkildə ifadə edir. Əlavə, hərbi yardıma ehtiyac olmadığından başqa vasitələrlə hərbiçilərimizə dəstək verirdilər. Kənd sakini şəhid Fərman Əsədli ordumuza maddi və mənəvi dəstək olmaq üçün döyüşlərin getdiyi əraziyə könüllü yollanmış belə gənclərdən idi. Onun böyüdüyü ailə, müəllimlərinin və böyüklərinin ona aşıladıqları vətən sevgisi onu qorxmaz gənc kimi yetişdirmişdi. Ali təhsilli 26 yaşlı Fərman Əsədli gözəl ailəyə və işə sahib olsa da, müharibənin başladığını eşidib, hər şeyi göz alaraq ön cəhbəyə yollanmağı, bu çətin və şərəfli günlərdə ordumuzun yanında olmağı özünə mənəvi borç hesab edir. Uzun illər hərb sahəsində çalışmış, ehtiyatda olan polkovnik leytinat şəhidin atası Elçin Əsədli qeyd edir ki, Fərman döyüşlərin başladığı həmin gün öz yeznəsim Sadiqlə birlikdə imkanına uyğun azuqə alaraq dəstək üçün ön cəhbəyə yollanır. Orada olduğu müddətdə bacardığı hər cür maddi və fiziki yardımı göstərən Fərman eyni zamanda döyüşən əsgərlərimizə mənəvi dəstək verərək bütün xalqın onlarla həmrəy olduğunu vurğulayır və qeyd edir ki, heç kim torpaqlarımızın azad olunacağına şübhə etmir. Hər kəs ordumuza inanır. Oğlum Əsədli Fərman Elsinoğlu 2016-cı il aprel döyüşlərinin şəhididir. Bu hadisəni eşidən anından bacısının yoldaşı ilə birlikdə könüllü şəkildə döyüşlərin ən qızğın keçdiyi yerə Tərtər rayonuna imkanları çərçivəsində azuqə, çörək, su bu kimi cibilərinə uyğun olaraq alıb aparmışlar. İlk öncə getdikləri istiqamətdə nə baş verəcəyini, nə ilə üzləşəcəyi haqqında heç bir xəbərləri yox idi. Aprelin 2-ci günü həmin gün həftənin 6-cı günü idi. Bacısının yoldaşı ilə ailələrini də götürüb Gədəbəyə istirahətə yollanasıymışlar vədələşdikləri üçün. Lakin hadisəni eşitdiyindən ki, biz səfərə getmək bizə ayıb olar, döyüşlər başlayıb orada iştirakçı olmalıyıq, əlimizdən gələn nə varsa etməliyik. İkisi günü saat 9-dan rayonun Şıx Arç qəsəbəsi deyilən kəndində. Yetişəndə görürlər ki, burada bir hərci-mərcilik yarana biləcək məsələlər olduğunu hiss etdikdə, hərbiçilərimizə yaranmış maniyənin ilk olaraq qarşısını almaq məqsədilə insanlarımızı sakitliyə dəvət edirlər. Qeyri-qanunu şəkillərin çəkilməsi, video çəkilişlər aparanlara mani olaraqdan olmaz deyib insanlarımızı dəvət ediblər ki, belə şeyləri yaymaq müharibə dövründə düzgün deyil. Erminin biri düz posta bunların yaxınlığına düşür.
həmin insanlar qorxu içərisində hamısı çəkilir Tərtər şəhərinə tərəf. Və bunlar qalırlar və hərbçilərin yanında qalırlar. Bu zaman 3-4 ağır yük maşınları postdan keçərkən baxır görürlər ki, bir maşın 50 metrə aralandı, dayandı. Fərmanın gözündən bu yayınmır. Posta duran zabitə deyir ki, icazə ver, gedim görüm o maşın niyə dayandı, elə belədən dayanmadı. Gedəndə görür ki, maşın xoddanmır. Orada Nivanın üstündə akumulyatoru açır, maşından, texnikadan baş çıxdığından götürür maşını xoddayır. Və bu maşının içərisində yüklə birlikdə o həmin əsgər nitqi də belə olmuyor. Elə bir işarə ilə ki, iştaba doğru gedirəm, qərargaha doğru. Və içərisində üstü örtülü fikri çatdırır ki, yaralı əsgər cənazələri belə filan. Aparırlar bunları Tərtər şəhərində yerləşən qərargahda düşürəndə yüksək çinli zabitlər bildirirlər ki, bu mülkü vətəndaşlar kimdir bunlar, bu maşını sürüb gətirər. Orada mərz olunur ki, bəs bunlar bir 3-4 saatdir gəliblər kömək mənasında. Yüksək çinli zabitlərdən biri qayıdır ki, nə əllərindən kömək gəlir, qoy, bunlara şərait yaradır. Bu elədiyi hərəkətlərdən ruhlanaraq, bir faydasını görərəkdən yenidən döyüşün qızğın olan yerinə və oradan da icazəli şəkildə keçirlər döyüş zonasına. Bu döyüş zonasında da hara mərmi düşürmüşsə də yararlı olar deyib maşınlarını sürürlərmiş ora. Mərminin düşən vaxtında da bir yararlı görürlər və həmin yararlını Mərkəzi rayon xəstəxanasına çatdırırlar. Yenidən bir də qayıdırlar. Və qaydanda bu dəfə bir qırıqda irəliləyirlər səngərə doğru. Və səngərdə özlərinin apardığı azüqəni orada bir əsgəri görürlər səngərdə bir suquya yaxın imiş ki, o səngərdən çıxa bilmirmiş. Fərmanla Sadiq həmin gün axşam saatlarına qədər dayanmadan ordumuz üçün əllərindən gələn edirlər. Axşam düşdüyünü görüb, onlar Tərtər şəhərinə qayıdırlar. Şəhərə çatarkən yol üstündə bir zabitlə rastlaşıb onu hərbi qərargaha aparmaq üçün maşını saxlayırlar. Zabit onlara arxasınca maşın gələcəyini desə də onlar israr edirlər və zabiti maşınlarına bindirərək qərargaha sarı yollanırlar. Elçi Əsədli qeyd edir ki, yolda olarkən erməni tərəfinin atdığı mərmi onların maşının yanına düşür. Sadiq və zabit hadisədən yüngül ötüşsələr də təəssüf ki, Fərmanın həyatını xilas etmək olmur. O, Tərtər rayon mərkəzi xəstəxanasında vəfat edərək şəhidlik zirvəsinə ucalır. Yedgiyə qalmış xudafizləşirlər ki, gedirik sabah yenə gələcək. Və Tərtər şəhərinə girəcəyində görürlər ki, bu rabitə hərbi hissəsinin zabiti qoltuğunda hansısa rabitə cihazının bir hissəsini təmirdən çıxardı, hərbi hissəyə qaydırmış. Və bu zaman Fərman sükanın arxasından keçir sağ tərəfə, Sadiqə bildirir ki, Sadiq sən sür. Və bu zabiti kapitan sonra adı məlum olur, indi də bizim tanışdığımız davam edir, atabala kimi. Həmişə Fərmanın o il dönümündə də, ad günündə də, digər tədbirlərin hamısında yüksək səviyyədə iştirak edir. Yaxşı bir zabit oğlandı, mayordu. Deyir, siz salamat qutarmısınız, çıxın gedin. Bax, o qara maşın mənim maşınımdır, lazım gəlsə öz maşınımdan sürüb gedərdim. Dayandırdım ki, biz məni qarşılayan maşın gələcək, ondan qaydacam mən. Nə qədər eləyirlər, mümkün olmur. Yox, otur aparacaq. Və bu dəfə sükan arxasından keçib Niva maşının arxa oturacağında oturur. Və Şıx Arx qəsəbəsinə doğru irəliyirlər. Bu çınqıl kombinatı deyilən yerin 500 kilometrliyinə çatdıqda D-30 mərmisi ilə erməni tərəfin atdığı mərmi düşür bunların maşınlarının yanına. Maşını bir neçə yerdən dəlmədeşi eləyir və Sadiqi də yaralayır, Fərmanı daha güclü yaralayır. Sadiqin cəhdliyi sayəsində dəriyə yuvarlanıb düşmüş maşın təkərləri üstündə olduğundan orada çox çətinliklə də olsa geriyə Mərkəzi rayon xəstəxanasına çatdırılır və danışa-danışa deyə gülə heç bir şey olmamış kimi sağ salamatçılıqla xəstəxanaya daxil olur. Və həkimlər də bildirir ki, bunda nə var? Bir dəqiqə, bir iki dikişmiş zad vuracaq, hər şey qaydasındadır. Amma əfsuslar ki, bir iki saat əməliyyatdan sonra qan axmadan, dünyasını dəyişərəkdən həlak olur. Əsədli Fərman və Əliyev Sadiq o könüllü şəkildə
hərbi səfərbərlik idarələrinə getmədən biz orduya gedirik, yazılırıq. Bildirmədən ilk könüllülərdir ki, 2016-cı ildən üzü bu yana bu şəkildə gedənlərdən ən parlaq nümunədir bu. Hər bir azərbaycanlı kimi mənə də bir keçmiş sadıq kimi fərəh gətirir, duyğulandırır. Təbii ki, balası böyüyür, balası 9 yaşa keçir. O böyüdükcə də dərk elədikcə ki, atası məhz belə bir qəhrəman ata olubdur. Vətənin müdafiəsində bu cürə addımdan sonra şəhid şəhadətinə yüksəlibdir. Təbii ki, o da qürurlu ömrünü bundan sonra da qürurlu keçirməyə həm haqqı olacaq, həm də yəqin ki, atası kimi olmağa həmişə cəhd eləyəcək. Haqqında bəhs etdiyimiz aprel döyüşləri ilə başlayan Şanlı ordumuzun qələbə yolunun ən böyük zirvəsi şübhəsiz ki 2020-ci il 44 günlük zəfər savaşımız oldu. 27 sentyabrda başlamış müharibə ermənilər üçün heç vaxt unutmayacaqları bir dərs oldu. Mənfur qonşularımız tərəfindən 30 ilə yaxın davam edən işğal siyasətim Ali Baş Komandan İlham Əliyevin rəhbərliyində müzəffər ordumuzun parlaq qələbəsi ilə fiyaskoya uğradı. Qələbəmizin təmin olunmasında xalq və ordu birliyi Ali Baş Komandana və ordumuz olan güclü inam xüsusi rol oynadı. Döyüşlərdə Sərkar kəndindən 60-dan artıq gənc fəal sürətdə iştirak etdi. Onlar arasında Abbasov Ədalət, Bayramov İlkin, Abuzərov Elvin, Qasımzadə Musa, Zamanov Teymur, Məmmədov Şəmsi, Xəlilov Samir, İskəndərov Hüseyin, Yediyarov Elmir, Sadıqov Elman, Abdullayev, Zaud və İbrahimov, Teymur kimi gənclər hərbi döyüş meydanında yaralanaraq vətən uğrunda canlarından belə keçməyə hazır olduqlarını sözdə deyil, əməldə sübut etdilər. Biz hamımız onlarla fəxr edirik. Bizim gənclərimiz, bizim düşmanımız olan erməni xalqının tapdağında olan bütün ərazilərimizi öz qanlarının bahasına, öz canlarının bahasına azad elədilər. 44 gün ərzində heç bir dünyada belə bir müharibə görülməmişdi ki, bizim Azərbaycan xalqı, Azərbaycan gəncləri bu müharibəni 44 gündə başa çatdırdılar və ermənilərin qol qanadını qırdılar. Onları elə bir günə saldılar ki, onlar heç gələcəkdə də öz ordularını qura bilməyəcəklər. İkinci Qarabağ müharibəsində Ağdərə istiqamətində gedən döyüşlərdə iştirak etdim və orada yaralandım. Yaralı olduğum halda məni Gizir İmanov Vüsal var idi, o çıxartdı, bir günə gətirdi məni. Döyüşlər bitdiyindən sonra Cənab Prezidentin tərəfindən medallarla təltif olundu. Kərbəcərin azad edilməsi uğrunda medalı və hərbi xidmətlərdə fərqləndiyimə görə birinci dərəcəli medalla təltif olmuşam. Döyüşlər zamanı yaxınlarımız, dostlarımız şəhid oldular və yaralananlar oldu. Allah bütün şəhidlərimizə rəhmət eləsin, Allah bütün qazilərimizə can sağlığı versin, Allah Azərbaycan ordusunu qorusun. İkinci Qarabağ döyüşlərində iştirak etmişəm. Birinci bizim istiqamətimiz Murov yüksəkliyi idi. Murov yüksəkliyində olmuşuq ehtiyatda, müdafiədə. Sonradan da yuxarı komandalığın əmrinə, komandalığından getmişik Füzuli istiqamətinə. Füzuli istiqamətindən girmiş oradan döyüşə. Cəbrail Qubadlı Latin istiqamətində ayağımdan güllə qəlpə yarası alaraq həsərət almışam. 15 gün müddətində müalicə almışam. Sonra tam sağalıb göndərmişəm xidməti yerinə. Ali Baş Komandanın sərəncamı ilə hərbi xidmətlər üçün medal hal-hazırda verilibdir. Hərbi xidmətlərin medalından başqa Füzulinin azad olunmasına görə, Cəbrailin Qubadlının azad olunmasına görə medallara tərtib olmuşam. Şəhidlərimizin qanı bahasına torpaqları düşmən tapdağından azad etdik. Azərbaycan 30 ildən sonra doğma torpaqlarına qovuşdu. Murov uğrunda Kəlbəcər istiqamətində döyüşlərdə iştirak eləmişdim. 3-4 gün Kəlbəcər Murov istiqamətində döyüşdük. 3-4 gündən sonra gəldik, 2 gün, 3 gün aşağıda Xaçbulaqda meşədə qaldıq. Meşədən sonra yığdılar şəxsiyyəti, dedilər ki, 052-nin tərkibinə döyüşməyə getmək lazımdır. Kim istəyirsə, dedi, könüllü yanı çıxsın, məcbur deyilir. Könüllü gedin
getsinler döyüşmeye de, onlara kömək edək. Biz de seçildik, 25 nəfər şəxsiyyət seçildik, gəldik Laçın ve Şuşa istiqamətində döyüşlərdə iştirak eləmişdik. Şuşanın azad olunması uğrunda iştirak eləmişdim döyüşlərdə prezidentimiz. Şuşa medalı verilmişdi, Şuşanın azad olunma medalı verilmişdi. Ve Şuşanın fərqlənmə medalı verilmişdi, 3-cü dərəcəli. Bir de Şuşanın igidlik medalı verilmişdi azad olunmasına görə. Qəhrəmancasına döyüşməyimizə görə. Kəlbəcər istiqamətində Kəlbəcər medalı verilmişdi bizə. Kəlbəcərin işğaldan azad olunmasına görə. Şuşa alınması bizim hamımızı ürəkləndirdi. Ən birinci girəndə biz Şuşa yazılan yeri görəndə bizim hamımız bütün yorğunluğumuz, acdığımız, susuzluğumuz hamısı getmişdi. O qədər sevinirdik ki, ora bayraq sancılanda. Bizim hamımızı, yəni demək o niyyətimiz yəni oydu ki, Şuşanı azad eləyək. Onların da yəni ən çox söylədikləri güvəndiyi yeri oydu ki, yəni biz onları ala bilməyəcəkdik. Amma şükür Allahımı göstərmək ki, yəni hamımız sevinirik ki, işğaldan azad etmişik. Mən bununla da fəxr edirəm ki, yəni Şuşanı azad eləmişik. Bütün igidlərimizlə bir yerdə. Allah bütün igidlərimizi saxlasın, şəhidlərimizə Allah rəhmət eləsin, qazilərimizə də Allah şəfa versin. Sentyabrın 27-si idi. Döyüş başladı və mən çox istəyirdim ki, döyüşlərə gedəm. 29-cu günü elə səhər saatları idi. Səfərbərlik xidmətindən göstəriş gəldi ki, ehtiyatda olan əsgər kimi döyüşlərə çağırıldım. Cəbrail, Qubadlı, Laçın istiqamətlərində döyüşlərdə olduq. Çox çətin və qürur verici döyüşlərdən biri idi. Yəni, mən fəxr edirəm ki, bu döyüşlərdə iştirak eləmişəm. Cəbrəlin azad olunmasına görə medalla təltif olunmuşam. İstəyəsdə verildiyinə görə Qubadlı Laçın medalları hələ verilməyib. İnşallah yaxın günlərdə onlar da veriləcək. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin. 27-ci gün səhər hücuma keçən zaman düşmən tərəfindən atılmış mərmi nəticəsində qəlpə yaraları almışam. Kəlbəcərin azad olunması uğrunda. Qəlpə yarasını budumla başımın burasında var idi. Şükür Allaha, həkimlər sağ olsunlar, hamısını çıxartdılar. Cənab Ali Başkomandanımızın sərəncamı ilə hərbi xidmətlərə görə medalı layiq görülmüşəm. Kəlbəcər uğrunda medalı layiq görülmüşəm. Nə qədər əziyyət çəkən insanlar, xalq, millət hamısına öz təşəkkürlərimizi bildiririk. Sağ olsunlar. Elə bizim öz kəndimizdən də çox qəhrəman igidlər getdi. Döyüşdü, vuruşdu torpaqlarımız uğrunda. Şükür Allaha ki, bugünkü gün torpaqlarımız qayıdıb, özümüzdədir. İnşallah indən sonramda daha gözəl firavanlaşar, abadlaşar, məcburi köçkünlər qayıdar öz torpaqlarına. Şəhidlərə Allah Taala rəhmət eləsin, ailələrinə səbir versin, qazilərimizə tez bir zamanda inşallah şəfa versin. Allah Azərbaycan ordusunu, Azərbaycan xalqını, Azərbaycan millətini qorusun. Müharibənin gedişində həlledici məqam Azərbaycanın incisi olan mədəniyyətimizin paytaxtı Şuşanın azad edilməsi oldu. 8 noyabrda Ali Başkomandan İlham Əliyev Şəhidlər Xiyabanından xalqa müraciət edərək Şuşamızın düşməndən geri alınmasını bəyan etdi. Əziz Şuşa, sən azadsan. Əziz Şuşa, biz qayıtmışıq. Əziz Şuşa, biz səni dirçəldəcəyik. Şuşa bizimdir. Qarabağ bizimdir. Qarabağ Azərbaycandır. Bir gün sonra Müzəffər Azərbaycan ordusu 70-dən artıq yaşayış məntəqəsini düşməndən təmizlədi. Qısa müddətdə döyüş meydanında qazanılmış bu zəfər erməniləri təslim olaraq kapitulyasiya aktını imzalamağa məcbur etdi. Noyabrın 9-undan 10-una keçən gecə üç tərəfli bəyannamə ilə müharibədə Azərbaycanın qalibiyyəti rəsmi olaraq tanındı.
prezidentimizin görüş əmri veriləndə ona çox sevindim və ordumuzun bu şücaətini günbəgün izləyirdim. Hər bir torpaq alınanda prezidentimiz ekran qarşısında nə oldu Paşinyan deyəndə buna o qədər ləzzət edir ki, dedim ki, axır şey elə bir oğul tapıldı ki, bu Erməniyə bir nə oldu cavabını verən oldu. Şuşa alınanda, amma onda köyrəldim ki, dedi, əziz Şuşa, biz qayıtmışıq. Bir də ulu öndərin üstünü ziyarət edəndə, o dedi ki, ata vəsiyyətini mən izir eylədim, yerinə yetirdim. Torpaqlarımıza qayıdacaq, o günü gördüm mən. Sərkarlılar da bu zəfəri böyük sevinç hissi ilə qarşıladılar. Həmin gün hər kəs bir-birini təbrik edir, göz aydınlığı verirdi. Əlbəttə, müharibələr itkisiz olmur. Hərbiçilərimizin şəhid xəbərləri, erməni terroru nəticəsində həlak olmuş günahsız insanlar, məsum körpələr canımızı acıdırdı. Bir gözümüz gülsə də, o biri ağlayırdı. Lakin ordumuzun əldə etdiyi qələbə acıyan yaralarımız üçün bəlkə də ən gözəl məlhəm idi. Bu müharibə bir də onu göstərdi ki, xalqımız nə qədər sarsılmaz və qururlu xalqdır. Bir xalq olaraq əminik ki, bu qələbəni bizə yaşatmış, vətən yolunda sağlamlığını fəda edən, canından keçən bütün igidlərimiz illər ötsə belə unudulmayacaq və onların vətən qarşısında xidmətləri əbədi olaraq yaddaşlarda yaşayacaq. Allah şəhidlərimizə rəhmət eləsin. Tarix boyu şəhərlərin, rayonların, hətta kəndlərin belə inkişafı iqtisadi, sosial tərəqqi ilə yanaşı, həm də mədəni tərəqqidən çox asılı olmuşdur. Sərkarda mədəni həyatın inkişafı 2-ci Dünya müharibəsindən sonraki illərə təsadüf edir. 1952-ci ildə kənd ərazisində mədəniyyət evi tikilib sakinlərin ixtiyarına verilir. 60-cı illərdən etibarən buraya mütəmadi olaraq Gəncə və ölkənin müxtəlif yerlərindən musiqi kollektivləri, teatr truppaları gəlir və kənd sakinləri qarşısında maraqlı konsertlər, teatr tamaşaları ilə çıxış edirlər. Həmin tamaşa və konsertlər kənd əhalisinin mədəni zövqünün formalaşmasında müstəsna rol oynayırdı. Yarım əsrdən çox tarixə malik mədəniyyət ocağı keçmiş ənəllərə sadiq qalaraq Gəncə Regional Mədəniyyət İdarəsinin tabiliyindən öz fəaliyyətini davam etdirir. Üzvlərinin tərkibi yerli musiqiçilərdən ibarət olan klubun nəzdindəki folklor ansambl bayram tədbirlərində hərbiçilərimizlə görüşlərdə, müxtəlif mədəni tədbirlərdə fəal iştirak edir. Bundan başqa, mədəniyyət evində mütəmadi olaraq istedadlı kənd sakinlərinin əl işlərindən ibarət sərgilər təşkil olunur və onların bu istiqamətdəki fəaliyyətinə rəhbərlik tərəfindən dəstək verilir. Kəndimizdə yüksək səviyyəli tədbirlər həmişə olur. Biz mədəniyyət evinin işçiləri, hamımız vaxtaşırı əskərlərlə həmişə görüşə getmişik. Burada dərnəklərimiz fəaliyyət göstərir. Məsələn, musiqi dərnəyimiz, bədii qirayət dərnəyimiz fəaliyyət göstərir. Bizim istedadlı uşaqlarımız Sərkarda çoxdur. O vaxtlar mədəniyyət evimizdə kənardan gələn təşkilatlar da olurdu. Konsert təşkilatları, kastrola gələn aktyorlar, aktrisalar burada fəaliyyət göstərir. Onlardan Arif Quliyev mədəniyyət evimizdə iştirak eləyir. Şahnaz Haşimova iştirak eləyir. Göygül ansamblın üzvü. Sonra Alim Gəncəlidir. Sonra Ələsgər Məmmədov gəlib bura. Çox müğənnilər, çox aktyorlar burada çıxış eləyibdir. Kənd cəmaatı qarşısında, zəhmətkeşlər qarşısında. Biz orta məktəbdə təhsil alarkən daimi burada Qasım Dayı adlı bir kino verən kişi var idi. O kino verirdi uşaqlara, kənd cəmaatına. Sərkarda mədəniyyət evi ilə yanaşı, eyni binada kitabxana filialı da yerləşir. Burada müxtəlif sahələrə aid zəngin kitab bazası var. Mütaliəni sevən sakinlər kitabı olan ehtiyaclarını ödəmək üçün buraya üz tutur. İstədikləri bütün kitabları rahat şəkildə əldə edib onlardan faydalanır. Ömrünün çox böyük hissəsini kitabxanaçılıq işinə həsr etmiş kənd ziyalısı Vaqif müəllim qeyd edir ki, kitabxana işini elə qurmaq lazımdır ki, müasir uşaqlar kitabları sevsin və onları oxusunlar. Kitabxana müdürü işləyən zaman mən o kitabxanada
kitabları uşaqlara sevdirmişəm. Elə qururdum ki, işimi. Rayona gələn yoxlanışların hamısını Sərkər kənd orta məktəbində göndərdilər. Kitabxana işi çox çətin və layaqətli işdir. Mən çox fəxr edirəm ki, mənim işimi Əliyeva Gülşən Davud qızı davam elətdirir. O uşaq vaxtı, o kitabxanada oxumadığı, o tədbirlərdə iştirak eləmədiyi işlər yox idi. Mən arzu eləyirəm ki, məktəblərdə kitabxana işini yaxşı qursunlar. Kitabxana işini elə qursunlar ki, kitaba həvəsləndirsinlər o uşaqları. O çirət olardı mən kitab paylayanda, kitab verəndə. Allah imkan versin, kəndimizdə yaxşı kitabxanalar da olsun və kitab işini biraz irəli aparaq. İnsanın tam bütöv bir şəxsiyyət kimi formalaşmasında mədəniyyətin digər sahələri kimi şübhəsiz ki, musiqinin də rolu danılmazdır. Bütün bacarıqlar kimi musiqi sahəsindəki bacarıq və vərdişlərində təməli uşaqlıq illərində qoyulur. Bu mənada gələcəyin professional musiqiçisi kimi yetişmək üçün uşaq musiqi məktəbinin fəaliyyətindən çox şey asılıdır. Samux rayonunda Samux şəhər və Qarayeri qəsəbəsi uşaq musiqi məktəbləri ilə yanaşı Sərkər kəndində də musiqi təhsil ocağı fəaliyyət göstərir. Məktəb rəsmi olaraq 2001-ci ildə Nazirlər Kabinetinin qərarı ilə yaradılsa da, kənddə musiqi tədrisi əməlləri yarım əsr bundan öncəyə gedib çıxır. Ötən əsrin 60-cı illərinin sonunda Sərkərdə tar, kəmança, qarmon kimi musiqi alətlərinin tədrisi prosesi başlayır. Həmin vaxt kəndə rəhbərliyi ilə Mərcun Əliyevin yaxından köməkliyi ilə Sərkər kənd orta məktəbinin bir neçə otağı musiqi dərsləri üçün ayrılır və kənddə musiqici kadrlar olmadığından Gəncədən dərs demək üçün bir neçə müəllim dəvət edilir. Həmin müəllimlər arasında hələ gənc olan xalq artisti Fikrət Verdiyev də var idi. Məhz onun əməyi nəticəsində həmin vaxt kənddə milli musiqi alətimiz tara maraq yaranır və neçə-neçə istedadlı tar ifaçıları üzə çıxırlar. Onlar arasında peşəkar ud ifaçısı Professor Əsgər Əli Əkbər uzun illər Azərbaycan dövlətçiliyinə xidmət edərək həmişə yüksək postlar tutmuş Sahib Əli Əkbərov kimi ziyalı insanlar yetişmişlər. Pedagoji fəaliyyətinin ilk addımlarını Sərkərdə atmış gözəl tarzənimiz o dövrün və özünün ilk yetirmələrini hər zaman böyük sevinç və iftixar hissi ilə xatırlayır. Bugünə kimi mənim yadımda çox hadisələr qalıb. Ən qalanlardan biri də bu Sərkər Musiqi Məktəbinin yaranmasıdır. 68-ci ildə bu gözəl mahalımız Sərkərdə mən həvəslə gəldim, o musiqi məktəbini yaratdım. Gözümün qabağındadır, mən nətəri gəlib burada uşaqları yığdım, nətəri dərs keçirdim. Müəllimlik yaradıcılığımı buradan başlamışam. Burada görmüşəm. Özü də çox gözəl əziz tələbələrim olubdu. Sahib Əli Əkbərovdu. Sat Allah, maşallah dövlət adamıdır. Çox hünərli adamdır. Hamımız ona fəxr eləyirik. Əsgər Əli Əkbərov var idi. Mən onu amma o Sahib Əli Əkbərovun həvəsi olmadı axıra kimi getmir. Amma istəsəydi hamı bütün tələbələrdən üstün olardı. O qədər gözəl onun talantı var idi. Elə mizrabı vurmaqla, deməklə o saat qavrayırdı, götürürdü, çalırdı. İndi Sahib müəllim getmədi dallana. Əsgəri mən məsləhət gördüm ki, gəlsəni Gəncə Musiqi Texnikumuna düzəldim. Kömək elədim, ora qəbul oldu. Sonra kömək elədim, konservatoriya qəbul oldu. Getdim, xahiş elədim ki, bu talantlı uşaqdır. Əsgəri Nəriman Azimov onun orkestrinə apardım, onu tar çalan kimi xahiş elədim. Nərimana dedim, bu talantlı uşaqdır, bunu götür orkestrə. O orkestrə o Səid Rüstəmovun yaratdığı, Üzeyir bəyin yaratdığı orkestrdir o. Ayrı tələbələr də var idi. Amma əsas yadımda qalan bunlardır. Nofəl var idi. Sonra bir dənə Bəxtiyar var idi deyəsən, Yaqub var idi, hə. O üçün belə tələbələr, yaxşı uşaqlar çox idi. 80-ci illərin sonu, 90-cı illərin əvvəllərində yaranmış durğunluq kənddə musiqi tədrisinin fəaliyyətini zəiflədir və yeni musiqiçilərin yetişməsi prosesi dayanır. Lakin Sərkər əhalisinin mədəniyyətə, xüsusən də musiqiyə olan marağı tükənmir. 90-cı illərin sonunda kənddə musiqi tədrisinin fəaliyyəti bərpa olur və məktəb faktiki olaraq Sərkər Uşaq Musiqi Məktəbi adı ilə işə başlayır.
kənd rəhbəri Fəhmazi Bəliyev və Ziyalı Əlirza Əbilovun yaxından köməyi ilə yerli kadr Uramil Əmiraslanov sərkarda musiqi ənənələrinə əsaslanaraq məktəb yaradır. 2001-ci ildə məktəb Mədəniyyət Nazirliyi tərəfindən rəsmi status alır və get-gedə fəaliyyəti genişlənərək musiqi alətlərinin sayı artır. Hazırda Gəncə Regional Mədəniyyət İdarəsi tabeliyində Sərkar Uşaq Musiqi Məktəbi özünün yeni intibah dövrünü yaşayır. Artıq məktəbi bir çox nailiyyətlərinə görə nəinki Samux rayonunda, hətta regionda və respublikada da tanıyırlar. Məktəbdə direktor Səadət Məmmədbəyovanın rəhbərliyi ilə gələcəyin istedadlı musiqiçilərinin yetişməsi istiqamətində yüksək peşəkarlığa malik müəllim kollektivi çalışır. Artıq sevindirici haldır ki, bu işdə Gəncə şəhərindən olan müəllimlərlə yanaşı yerli kadrlarda fəaliyyət göstərir. Sərkar Uşaq Musiqi Məktəbi 2001-ci ildən fəaliyyət göstərir. Məktəbdə fortepiano, violin, tar, kemança, qanun, qarmon, nağara və xanəndəli ixtisasları tədris olunur. Bu ixtisasların tədrisində məktəbdə istedadlı müəllimlər fəaliyyət göstərir. Şagirdlərdən ibarət qruplar, ansamblar yaradılmışdır. Buna misal göstərmək olar məktəbin uşaqlardan ibarət xor kollektivini, uşaqlardan ibarət xalq çalğı alətləri ansamblını, nağara çalanlar ansamblını, skripka çalanlar ansamblını, uşaq ansamblları həm məktəbdə, həm də Samux rayonunda keçirilən devlət tədbirlərində iştirak edir mütəmadə olaraq. Şur instrumental ansambl yaradılmışdı məktəbdə. Bu ansambl Samux rayonunda keçirilən bütün devlət tədbirlərinin demək olar ki, bədii hissəsini Şur instrumental ansamblı təşkil edir. Həmin ansambl Qazaxıstanda keçirilən beynəlxalq müsabiqəyə distant formada video göndərmişdir və ansamblın bədii rəhbəri Xəyal Qəhrəmanov və bütün üzvləri ən yüksək mükafatı olan Grand Prix ilə təltif edilmişdir. Məktəbin bu illər ərzində yetişdirdiyi kifayət qədər məzunları var. Onlar müxtəlif musiqi yarışlarında, respublika müsabiqələrində, ali musiqi ocaqlarının qəbul imtahanlarında yüksək nəticələr göstərərək Sərkar Uşaq Musiqi Məktəbinin adını regionun qabaqcıl məktəbləri sırasına yazdırmışlar. Kənd sakini, istedadlı muğam ifaçısı Cəmil Məmmədov 2013 və 2014-cü illərdə Bakıda təşkil olunmuş Hans Şunski və Bülbül adına uşaq muğam ifaçıları arasında keçirilən müsabiqələrdə 2 dəfə birincilik qazanmışdır. Bununla yanaşı, o məktəbdə təhsil aldığı dövrdə dəfələrlə digər müsabiqələrdə də müxtəlif dərəcəli diplomlarla təltif olunmuşdur. Muğam ifaçılığı ilə yanaşı, instrumental ifaçılar arasında yüksək nailiyyətlər əldə etmiş kifayət qədər məzunlar var. Onlardan Cəlilova Lalə, Əsgərov Elşən, Ramazanova Türkan kimi neçə-neçə istedadlı gənc ifaçılar, Bakı Musiqi Akademiyası, Azərbaycan Milli Konservatoriyası kimi nüfuzlu ali məktəblərə yüksək ballarla qəbul olmuşlar. 2020-2021-ci tədris ilində məktəb üçün bir sıra uğurlarla yadda qalmışdır. Belə ki, məktəbin bacarıqlı şagirdləri yerli və beynəlxalq müsabiqələrdə fərqlənmişlər. Məktəbin şagirdləri respublika və beynəlxalq dərəcəli müsabiqələrdə çıxışlar edir və uğurlar əldə edirlər. 2020-2021-ci tədris ilində Bakı Musiqi Akademiyasının təşkilatçılığı ilə keçirilən birinci distant musiqi müsabiqəsində məktəbin 3 nəfər şagirdi iştirak etmişdir. Quliyeva Nurlana, Rəhimli Mehriban və Tağızadə Fidan. Onlardan ikisi müsabiqənin diplomatı adına layiq görülmüşdülər. 2020-2021-ci tədris ilində Qazaxıstanda bir çox beynəlxalq müsabiqələr təşkil olunmuşdu distant formada və şagirdlərimiz bir neçə nominasiyalar üzrə bu müsabiqələrdə çıxışlar etmişdir. Quliyeva Nurlana Tural qızı fortepiano ixtisası üzrə Qazaxıstanda keçirilən müsabiqədə iştirak etmiş və müsabiqənin birinci dərəcəli diplomatı adına layiq görülmüşdür. Xanəndəli ixtisası üzrə Hüseynov Süleyman beynəlxalq müsabiqədə çıxış etmiş, o da həmçinin müsabiqənin birinci dərəcəli diplomatı adına layiq görülmüşdür. Məktəbin xanəndəli ixtisası üzrə şagirdi Hüseynov Ramin Avaz televiziya müsabiqəsində iştirak etmişdir. Müsabiqənin sonunda uğurlu çıxışlarına görə ən yüksək mükafata layiq görülmüşdür, Grand Prix ilə təltif edilmişdir. Mən musiqi məktəbində 2002-ci ildən çalışıram, Sərkar Uşaq Musiqi Məktəbində. Mənim şagirdlərim də bu məktəbdə keçirilən müsabiqələrin hamısında iştirak ediblər. 2020-ci, 2021-ci tədrisini götürsək, şagirdim Tağızadə Fidan
Bakı Musiqi Akademiyasının təşkil etdiyi caz, akademik və klassik musiqilərin ifaçılıq birinci beynəlxalq müsabiqəsində iştirak edib, diplomla təltif olunubdur. Sonra Astanada keçirilən beynəlxalq müsabiqədə şagirdlərimin ikisi laureat olublar, ikinci dərəcəli. Məktəbimizdə çox professional müəllimlər işləyirlər, yüksək səviyyədə dərs tədris olunur. Göründüyü kimi, müəllimlərin fədakarlığı və şagirdlərin çalışqanlığı sayəsində musiqi ocağı günü-gündən inkişaf edir. Son illərdə məktəbdə təhsil almaq istəyən uşaqların sayı da durmadan artır. Artıq valideynlər də öz uşaqlarını gələcəyi musiqicisi kimi görmək istəyir və onları məktəbə gətirərək musiqi təhsil almalarına şərait yaradırlar. Hazırda məktəb bir əsrlik tarixi olan köhnə binada fəaliyyət göstərir. Bina əvvəlki illərdə bir neçə dəfə dövlət hesabına təmir olunsa da, otaqların azlığı, geniş olmaması, zəruri fən kabinetlərinin olmaması təhsilin keyfiyyətinə təsirsiz ötüşmür. Lakin bütün bu problemlər arxada qalmaq üzrədir. Belə ki, artıq məktəb üçün kəndin mərkəzində müasir tipli 3 mərtəbəli tədris binası tikilməkdədir. Heydər Əliyev fondunun vəsaiti hesabına tikilən yeni bina Sərkər Uşaq Musiqi Məktəbinin uzun illər ərzində qazandığı nailiyyətlərə dövlətimiz tərəfindən verilmiş yüksək qiymətin təzahürüdür. Dövlət başçımız, xüsusilə də Heydər Əliyev fondunun prezidenti Mehriban xanım Əliyevanın təşəbbüsü ilə bizə Sərkər kəndində müasir standartlara uyğun bir məktəb binası inşa edilməyə başlamışdır. Biz hamımız, məktəbin bütün kollektivi, xüsusilə məktəb rəhbərliyimiz başda olmaqla Mehriban xanıma, dövlət başçımıza bizim bu uğurlarımızı nəzərə alaraq bizim üçün müasir standartlara uyğun bina tikintisinə başladıqları üçün onlara öz dərin təşəkkürümüzü bildiririk. Sərkar Musiqi Məktəbi indi tikilməyini indi mən eşitdim, dedi Təhmət Sonu, mən çox sevindim. Deməli, mənim təməli qoyduğum o balaca məktəbin, iki otaqlı olan məktəbin büyünləri, böyük bir binasını Heydər Əliyev fondu sağ olsun ki, bu işə belə ürəklə yanaşdı. Bütün təhsilkarda eləmirlər. Onlar Azərbaycanın hər yerində məktəblər, musiqi məktəbləri, xəstəxanalar, hər şey ilə. Büyündə səhkarda eləməkləri mənim laf ürəyimdən oldu. Həm də səhkar cəmatı görmüş ki, gələcəkdə talant, bizim Azərbaycanda talantlı uşaqlar çoxdur. Tanınmış sənətkar kimi, xalq artisti kimi arzu edirəm bu musiqi məzunları. Hələ canım var, hələ köməyə imkanım var. Nə vaxt gəlsə elə mənim üstümə ki, bizə apar konservatoriya kömək elə, bizə bir filan yerdə filan şeyi başa sal yenə, filan şeyi ördəyət yenə, ona mən hazıram. Bütün məsləhətlərimə də, hərəkətimə də. Nəbata Təhmasin müəllim, bircə kəlmə zəng eləsə, Bakıdan da bura özümü çatdırmağa hazıram. Sərkər Kəndi Orta Məktəbi və Uşaq Musiqi Məktəbi ilə yanaşı Sərkər kəndindəki Körpələr Evi Uşaq Bağçası da Heydər Əliyev Fondunun vəsaiti hesabına tikilib. 5 qrupdan ibarət 100 nəfər uşaq üçün nəzərdə tutulan bağça hər cür zəruri avadanlıqlarla təchiz olunub. Hazırda uşaq bağçasında 40 uşağın tərbiyəsi ilə bir musiqi müəllimi olmaqla ümumilikdə 5 müəllim məşğul olur. Yəqin ki, Sərkər adı gəlincə yada düşən ilk yerlərdən biri də kəndin ərazisindəki məşhur Sərvan bulağıdır. Bulaq el arasında həm də Zəhra bulağı kimi tanınır. Bunun səbəbi bulağın Zəhra adlı kənd sakinin həyətindən çıxmasıdır. Artıq uzun illərdir ki, bu bulaq bütün qərb bölgəsində olduqca məşhurdur. Bulağın suyu müalicəvi əhəmiyyətə malik olduğundan mədə bağırsaq, böyrək və digər xəstəliklərin müalicəsində son dərəcə effektivdir. Sərvan bulağının yaranması 2-ci Dünya Müharibəsindən sonraya təsadüf edir. O zamanlar bu ərazi Sovet geoloqlarının diqqətini cəlb edir və onlar burada neft çıxarmaq ümidi ilə axtarış və qazıntılara başlayırlar. Ancaq torpağın dərin qatlarında neft yerinə ilıq su qaynayır. Kəndin
çəkən bələdiyyə sədri Şəmistan Yusufov qeyd edir ki, bulağın dərinliyi 1200-1300 metrə çatır. Daha dərindən çıxdığına görə, digər bulaqlara nisbətən Sərvan bulağının suyu tərkib etibarilə zəngindir. Kəndimizdə bir neçə bulaq çıxır. Bunlardan biri də Sərvan bulağıdır. O Sərvanla görə adlanır. O Sərvan dediyim para kənddə yerləşir o bulaq. 1946-cı ildə neft kəşfiyyatı zamanı bizim bölgədə böyük bir kəşfiyyat işləri aparılıbdı və bu zaman həmən su çıxıbdı. O quyunun dərini 1200-1300 metradır. O su tərkibində olan kationlara, anionlara görə, mineral göstəricilərinə görə ölkədə satılan bütün sulardan fərqlidir. Bu su həm sifrə suyu kimi, həm də müalicəvi bir su kimi istifadə onlar və insanlar da bundan istifadə edirlər. Ötən əsrin ortalarında günümüzə qədər axan bulaq 60 ildən çoxdur ki, yerli əhali ilə yanaşı qərb bölgəsinin, eləcə də ölkənin digər yerlərindən bulağa su aparmaq üçün gələn insanların içməli su ehtiyaclarını ödəyir. 1998-ci ildə Cumhuriyyətimizin yaranmasının 80 illiyi ilə əlaqədar Sərkərkənd Bələdiyyəsi tərəfindən bulağın üzərində daş tikilidən ibarət abidə yaradılır. Bu abidə həm bulağın qorunub saxlanmasında, həm də maddi sərvət kimi gələcək nəsillərə ötürülməsi istiqamətində xüsusi rol oynayır. Bulağın üstündə mən 1998-ci ildə Azərbaycan Demokratik Cumhuriyyətinin 80-ci il dönümü münasibəti ilə böyük bir abidə tikdirmişəm və biz həmən abidənin açılışını Ulu Önlər Heydər Əliyevin ad günü münasibəti ilə açılışını elədik. Təhsil deyim ki, onun açılışında 3 rayonun başçısı və ictimaiyyət nümayəndələri iştirak elədi. Sərvan bulağı ilə yanaşı onunla eyni dövrdə neft çıxarmaq məqsədi ilə qazılan digər quyudan da su çıxır. Həmin bulaq da hazırki dövrə qədər qaynayır və Ehsan bulağı kimi yerli sakinlər tərəfindən istifadə edilir. Kənd ərazisində tikilən abidələr, küçələrə, şəhidlərin adlarının verilməsi tariximizdə və milli dəyərlərə verilən qiymətin göstəricisidir. İkinci Dünya Müharibəsində faşizm üzərində qazanılmış qələbənin şərəfinə kəndin mərkəzində ucaldılan 1941-45 qələbə abidəsi öz görkəmi ilə göz oxşayır. Abidə 1985-ci ildə kənd rəhbəri Təhmasib Əliyevin təşəbbüsü ilə ucaldılıb. Deyilənlərə əsasən, abidənin yerində o zaman inqilabdan əvvəl tikilmiş məscidin uçmuş bir hissəsi qalmışdır. Həmin dövrdə kənddə savxoz direktoru kimi çalışan İsmail müəllim köhnəlmiş həmin tikilinin yararsız olduğundan uçurmaq lazım olduğunu bildirir. Lakin Təhmasib Əliyev buna qarşı çıxaraq orada qələbə abidəsinin yaradılması ideyasını irəli sürür. Bu ideya savxoz direktoru tərəfindən müsbət qarşılanır və sözü gedən abidə tikilərək qələbənin 40 ilinə həsr olunur. Bundan sonra hər il 9 may faşizm üzərində qələbə günü bu abidənin önündə təntəraqla qeyd olunur. Bu qələbənin qazanılmasında pay sahibi olan kənd veteranları hörmətlə yad edilir. Təəssüf ki, hazırda kənddə 2-ci Dünya Müharibəsinin sağ qalmış iştirakçısı yoxdur. Kənddə 1985-ci ildə vaxtilə Molla mətərəfxanası olmuşdu. Məscid deyilən bir yer vardı, uçub dağılmışdı. Heç kim ora müqəddəs yer kimi əl vurmurdu. Köhnə bir hasarı qalmışdı ay belasından. Yəni, çiğ kərbişdən biz məsləhət gördük. O vaxt mən Sərkərkənd Xalq Deputatlar Sovetinin sədri idim, yəni köhnə dildə kənd sovet idim. Məsləhət oldu, biz həmin ili orada 41-45-də həlak olanların abidəsini yaratdıq. Təkcə Sərkərdən 115 nəfər Böyük Vətən müharibəsində iştirak eləmişdi. Orada çox fədakar insanlar olmuşdu. Mümbətov Yolçu, Hüseynov Bayram, Əliyev Məcnun, Ələkbərov Nadir, Bayramov Hüseyin, Yusufov Qüdürət adlarını çəkmədiyim. Allah hamısına rəhmət eləsin. İnsanlar iştirak eləyib, sonra da gəlib Sovetlər dövründə, Sovet qurucunda və həmin abidənin açılışında iştirak eləmişdilər. Qələbə abidəsi ilə yanaşı kənddə 20 yanvar şəhidlərinin də əziz xatirəsinə abidə cəldilib. Sərkər Gəncə yolunun üzərində yerləşən abidə 1990-cı il qanlı yanvar hadisələrindən sonra hazırlanır. Kənd icra nümayəndəsi Təhmasib Əliyev qeyd edir ki, abidə heç bir dövlət vəsaiti olmadan kənd sakinlərinin
maddi dəstəyi ilə onun tərəfindən tikilir. Abidə qısa zaman ərzində tikilərək hadisənin günahsız qurbanlarının 40-cı gününə qədər hazır olur. Mütəmadi olaraq hər il 20 yanvar günü abidə kənd sakinləri tərəfindən ziyarət edilir. Şəhidlərimizin əziz xatirəsi anılaraq onların ruhuna dualar oxunulur. 90-cı gün yanvar ayında azadlıq istəyən azərbaycanlıları Rusiya imperiyası bir gecədə məhv elədi. Onun sabahı günü biz sərkərd cəmatından qərara gəldi ki, onların abidəsini əbədiləşdirmək üçün kəndin ən görkəmli yerində, girəcəyində bir abidə yaradı. Azərbaycanın suverenliyi uğrunda canlarına keçən insanların 40-ına kimi biz heç bir dövlət vəsaiti olmadan özümüzün təşəbbüsümüzlə, əhalinin köməkliyi ilə, mənim rəhbərliyimlə şəhid olmuş insanlar üçün abidə yaratdıq. Tarixi bir abidə olaraq qaldı, insanların beynində həkk oldu. Abidə müddətində orada böyük ehsanlar verildi, xalq cəlb olundu, yüksək səviyyədə iştirak elədi. İnsanların, gənclərin bir daha beyninə həkk oldu ki, Azərbaycanın müstəqilliyi uğrunda şəhid olanlar heç vaxt yaddan çıxmırlar. Abidələrin ucaldılması, kənd üçün faydalı işlərin görülməsi sərkarlı gənclər tərəfindən də davam etdirilir. Məhz onların təşəbbüsü ilə maddi vəsait toplanaraq 2020-ci il ordumuzun şanlı qələbəsindən sonra Samuq Şəhidləri adlı lövhə hazırlanaraq kəndin bir neçə yerində quraşdırılır. Bununla yanaşı, kənddə qəbristanlıq yolu da onların vəsait hesabına təmir edilib. Abidələr, bulaqlarla yanaşı, sərkərd həm də müxtəlif növ ağaçlarla zəngindir. Burada demək olar ki, hər yerdə yaşıllıqlara rast gəlmək olar. Yol kənarları, istirahət məkanları, məktəb, bağça, idarələrin həyətləri ağaçlarla doludur. Onlar arasında öz əzəməti ilə göz oxşayan, uzun ömürlük simvolu sayılan çinar ağacı xüsusilə fərqlənir. El arasında uzun çinar adlanan ağacın 800 ildən çox yaşı olduğu ehtimal edilir. Hazırda ağac tarixi abidə kimi mühafizə edilir. Sərkər torpaqlarının ümid olması burada əksər kənd təsərrüfatı sahələrinin inkişafına rəvac verir. Artıq son illərdə kənddə hektarlarla əkin sahələri, meyvə və üzüm bağları salınır. Su probleminin həlli istiqamətində qazılan yeni artezyan quyuları Şəmkir, Samuq, Qaranboy su kanalının istifadəyə verilməsi suvarmanı yaxşılaşdırma ilə yanaşıb. Kənddəki 500 hektardan çox sahəni də əkin dövriyyəsinə qatır. Bu da əkinçiliyə olan marağı daha da artırır. Artıq yerli sakinlər öz pay torpaqlarında istədikləri məhsulu yetişdirib satır və öz gəlirlərini yaxşılaşdırırlar. Kənd sakini Şaxəli Xəlilov vurgulayır ki, onlara verilmiş pay torpaqları kənd əhalisinin güzaranının baxımından vacib rol oynayır. Əkinçilərin və heyvandarlıqla məşğul olan insanların gələcəyi məhsulların səmərəli becərilməsindən asılıdır. Pay torpağından ildə növbəli əkin kimi istifadə edirəm və istifadə elədiyim sahədən çox məmnunam. Belə ki, bugünkü yaşayışımız, bugünkü ev şəraitimiz bu verilmiş pay torpaqlarından çox asılıdır. Bizə verilmiş pay torpaqların istifadəsi hamı üçün məcburidir. Amma lakin insanlar bəzən bunlardan düzgün istifadə eləmirlər. Su şəraiti bizdə yaxşıdır. Su Meliorasiya Təsərrüfatı İdarəsinin Samuq Şöbəsinin işçiləri həmişə növbəli şəkildə su ilə təmin edirlər. Qaldı ki, texnika sayəsində kəndimizin rəhbəri sayəsində texnika həmişə yerindədir. Keçən il arpa əkmişdim, o arpadan hektara 45 sentner məhsul götürmüşdüm. Bu il isə həmin sahəni yonca sahəsi eləmişəm. Yonca sahəsi də 3 dəfə, 4 dəfə biçilmə şərti ilə heyvandarlığın dayağıdır. Bordaq heyvan saxlayırıq, salmal heyvan saxlayırıq. Məmnunam, təsərrüfatımızdan çox məmnunam. Əkinçiliklə yanaşı, digər kənd təsərrüfatı sahələri də inkişaf edir. Son bir neçə ildə kənddə salınmış meyvə bağları meyvəçiliyin inkişafına töhfə vermişdir. Dövlətçimizin dəstəyi ilə sahibkarlar tərəfindən salınmış bu bağlarda ərik, alma, şaftalı, gilas və s. bu kimi müxtəlif növ meyvələr becərilir. Bağların salınması
həm də yerli əhali üçün yeni iş yerlərinin yaranması deməkdir. Son illərdə kənd əhalisinin sayı sürətlə artdığından paralel olaraq yeni iş yerlərinə də ehtiyac təbii ki çoxalır. Yaranmış bu tələbi qarşılamaq üçün kənd ərazisində bir neçə müxtəlif təyinatlı istehsal müəssisələri yaradılmış. Hazırda quşçuluq fabriki, dəri emalı sexi, mineral su istehsalı müəssisəsi ilə yanaşı, yeni meyvə qurutma sexi də fəaliyyət göstərir. Müəssisədə 30-a yaxın kənd sakini işləyir. Burada üzüm, şaftalı, xurma, müxtəlif növ meyvələr soyulub doğranaraq xüsusi sexlərdə qurudulur və daxili bazarı təmin etmək üçün satışa çıxarılır. Bundan başqa müəssisədə 10 tonluq soyulucu ambar da vardır. Müəssisənin rəhbəri sahibkar Şamil Cahangirov qeyd edir ki, ambarın xidmətindən yerli sakinlərlə yanaşı digər insanlar da yararlanır və onların fəaliyyətindən razılıq edirlər. Məhsəmizlə 2019-da başlamışıq, yayında bu 3-cü ilidir fəaliyyət göstərdik. Bizdə meyvələrin saxlanmasıdır, soyducu ambardır və meyvələrin qurudulmasıdır burada. Hal-hazırda o fəaliyyət göstərdik. 30-a yaxın işçimiz var. İşçilərimiz hamısı rayonun özündəndir, Samux rayonun özündəndir, yerli sakinlərdir. Məhsulumuzu burada qurduruq, sonra da Rusiya bazarına göndəririk və kənd sakinlərinə xidmət edirik. Onların məhsullarını gətirirlər burada, xinliklərini saxlayırlar soyducu ambarda və vaxtı zamanı gəldiyində də hamısı Rusiya bazarına göndərilir məhsullarını. Mənim özümdə üzüm bağım var, kişmiş üzümünü gətirib qurduruq. Burada yerli sakinlərin, Samux rayonu sakinlərinin Rusiya bazarına gedən xurmalar xalic yerdə qalan malları biz götürürük, gətirirlər, burada bizə təhvil verirlər, xurmasını qurduruq, şaftalı qurduruq. İnsanlar var ki, gətirir, onlara xidmət edirik, qurudub veririk. İnsan da var, gətirir, malını bizə təhvil verir, pulunu alır, gedir. Biz də onları qurudurub. Yəni, insanlar da razı qalır bizim bu fəaliyyətimizdən. Dövlət tərəfindən dəstək yaxşıdır. Kürəyimizi dövlətə söykəmişik. Samux rayon başçısı, icra başçısından da çox razıyıq. Yəni, nəsə çətinliyimiz olarsa da, burada yerli icra nümayəndəsi var, təmas müəllim. İşçi azalan zaman təmas müəllimə deyirik, yerli sakinlərdən, Samux rayon, Sərkən kəndinin sakinlərindən işçi ilə bizi təmin edir. Yəni, sağ olsunlar, hamısından biz çox razıyıq. Bugün Sərkər kəndi günü-gündən inkişaf edir və abadlaşır. Sərkər kənd icra nümayəndəsi Təhmasib Əliyevin və Sərkər bələdiyyəsinin sədri Çəmistan Yusifovun apardıqları birgə iş nəticəsində mütəmadi olaraq ağsaqqallar və kənd əhalisi ilə görüşlər keçirilir. Onların təklif və fikirləri dinlənərək kəndin inkişafı istiqamətində addımlar atılır. Dövlətimizin və kənd rəhbərliyinin dəstəyi ilə yeni iş yerlərinin yaradılması, məktəb, bağça kimi əhəmiyyətli binaların yenidən tikilməsi, əhalinin elektrik, qaz, telefon və internet kimi zəruri sosial ehtiyaclara təmin edilməsi, yolların təmin edilərək yaxşılaşdırılması və s. Bu kimi görülmüş işlər Sərkarın simasını sözün əsl mənasında dəyişib. Artıq hər kəs Sərkar kəndini digər kəndlərlə deyil, yaraşıqlı və müasir qəsəbələrlə müqayisə edir. Dövlətimiz tərəfindən kənddə yaşamaq üçün yaradılan əlverişli şərait bugün kəndin sürətlə böyüməsinə səbəb olur. Son illərdə ölkəmizin müxtəlif regionlarından daimi yaşamaq üçün onlarla insan üstdür. Üstəlik, onlar arasında bir vaxtlar kənddən köçüb getmiş sakinlər də var. Bugün biz fəxr edirik ki, bilərik ki, Respublikamızın hər yerində sərkarların neçə dənə professoru, alimləri, bütün Taril Məmmədov kimi bəstəkarı, tarix adısı, Aqsaqqal, Respublikada uzun müddət Bakıda yaşamış insanlar artıq elinə, obasına üç öndərirlər. Onlarla insanlar öz kəndinə, vaxtilə Respublikanın mərkəzində rəhbər işləyən insanlar kəndə gəlir. Şəhərdən, Gəncədən 100-ə yaxın ailə kəndə dönmüşdür. Yeni binalar alır, həyat bacasında özləri üçün heyvana, mala, toyuğa, quşa baxıb kənd həyatına qayıtmışdır. Bilirsiniz bu nə deməkdir? O deməkdir ki, Sərkər kəndində böyük irəliləyiş var, elə bir deyim var. Deyirlər, hara yaxşıdır?
deyir ki, hara yaxşıdırsa, ora yaxşıdır. Deməli, bura yaxşıdır ki, Gəncədən bura. Çünki bura hər bir insanın ailəsində qaz, işıq, içməli su, eyni zamanda məşhur Sərvan bulağı Gəncə əhalisi bu günləri Sərkər kəndindədir. Biz fəxrlə, qürurla deyirik ki, nə yaxşı biz Azərbaycanlıyıq, nə yaxşı biz Sərkər kəndində yaşayırıq. Bizim kənddə demək, abadlıq işləri başlamış, böyük məktəb tikilmiş, hər bir cəhətdən üstünlüyü olan məktəb hazır olmuş. Hal-hazırda bizdə musiqi məktəbi tikilir, hal-hazırda bizdə uşaq bağçası tikilib, kəndin abadlıq işləri sürətlə davam edir. Bizim icra nümayəndəsi və bələdiyyəmiz, o cümlədən rayonun icra başçısı bunların köməkliyi ilə həmin bu işlər tam sürətlə həyata keçirilir. Necə rayonda olduğu kimi kəndimizdə də Ağsaqqallar Şurası öz fəaliyyətini göstərir. Mən bir Ağsaqqallar Şurasının sədri kimi daima Ağsaqqalları yığaraq, müəyyən dərəcədə icra şəklində keçirərək onlarla kəndimizin gələcəyi haqqında, kəndimizdə gedən proseslər haqqında danışırıq. Gələcəyi necə görmək istədiyimizi onlarla müzakirə edirik və gənclərə öz arzularımızı, öz istəklərimizi, öz məsləhətlərimizi verməyi özümüzə borc bilirik. Kəndimizin əhalisi çox fəaldır. Əhalinin müasir dünyaya baxışı, əhalinin iqtisadi fəaliyyəti, əhalinin siyasi tədbirlərdə iştirakı çox fəaldır. Qeyd etdiyim kimi, bu da ondan irəli gəlir ki, kəndimiz Azərbaycanın qədim mədəniyyət mərkəzi, ikinci böyük iqtisadi şəhəri olan Gəncə ilə həmsərhəddir və əhalinin demək olar ki, müəyyən hissəsi həmin şəhərdə işləyir, fəaliyyət göstərir. Bu kənddə elə bir ailə tapılmaz ki, onun Gəncədə qohumu olmasın və yaxud elə bir Gəncəli tapılmaz ki, onun Sərkərdə qohumu olmasın. Bugün hər birimiz Sərkərli olaraq fəxr edirik ki, bu gözəl torpaqda yaşayırıq. Bugün hər birimiz o insanlara rəhmət oxuyuruq ki, onlar bizə bu yurdu bəxş ediblər. Bugün hər birimiz o insanlara minnətdarıq ki, onlar hərəsi öz sahəsində Sərkərin inkişafına xidmət edir. Ata yurduna aid bir şeir yazmışam, onun adı Sərkərdir. Sərkər, doğma Sərkər kəndinə həsr olunur. Haradasa bir yuvam var, məni qəlbə duyan var, ora əziz uludur. Ora ata yurdudur. Cənubdan qədim Gəncə, şimaldan da ana kür. Sirdaşdırlar kəndimə, nəğmə gəlir dilimə. Tarixin çox qədimi, dünya ölüm itimli. Gəncənin yaşadısan, nə yaxşı ki sən varsan. Nizamilər yurdudur Gəncəbasar illəri. Sənə əziz doğmadır vəsətinin vətəni. Bağlı bağatlı kəndim, Sərvan bulaqlı kəndim. Bugünü Mercedesli, Tülani atlı kəndim. Hürriyyət illərində, müstəqillik dövründə Məşədi Səməd övladın millət vəkili idi. O xalq dərdi çəkirdi. Müasir görkəmin var, inkişaf etməyin var. Sən mətlər məkanısan, sən Sərkər adlanırsan. Gəncə dayaqlı Sərkər, zəhmət ovqadlı Sərkər, Azərbaycan ünvanlı ən xoş soraqlı Sərkər. Cəmatimizə fıravanlıq arzuluyuram, xoş günlər arzuluyuram. Kəndimizin inkişafı davamlı olsun, onun gəncləri həmişə vətənpərvər, sözlərinə dönməz, həyatda fəal insanlar olsun. Sizin şəxsinizdə Sərkər gəncliyinə sağ ol deyirəm. Tarixi insanlar yazır. Yazılan hər bir tarix gələcək üçündür. Ziyalanmaq, təhsil almaq bizim gənclərimizin bir nümrəli vəzifəsi olmalıdır. Mən arzu edərdim bizim gənclərimiz mübariz olsun, həyatda yerlərini tapmış olsun və dövlətinə, dövlətçiliyinə sadiq olsunlar və həmişə oxumaq lazımdır. Çünki Peyğəmbərimiz buyurub ki, oxumaq, qəbr evinə kimi oxumaq. Oxumayan şəxs kordur. Ona görə də mən gənclərimizə tövsiyə edərdim ki, mütləq öz imkanları daxilində ibtidai orta təhsillərini davam eləsinlər və kimin də imkanı varsa mütləq ali təhsil alıb dövlətimizə, dövlətçiliyimizə xidmət eləsinlər. Mən gənclərimizin gələcəyini görürəm. Mən gənclərimizə uğurlar arzu edirəm. Sərkər kəndi inkişaf edir. Mən hesab edirəm bu günlərdə, bu inkişafın qabında Sərkər kənd yox, Sərkər qəsəbə statusu alacaqdır. İstər ailəsinin inkişafından,
İslam mədəniyyətinlə, elminlə sübut edir ki, vətəninin, xalqının qədrini bilir və hesab edirəm bu niyyətlə yaşayan, işləyən hər bir insan vətəni sevən insandır. Vətənin gələcəyini görən insandır. Gələcəyini parlaq görmək istəyən, ona şərait yaradan insanlardır. Sərkarın uğurları qabaqdadır. Sərkar kəndinin əhalisinə bir daha uğurlar arzu edirəm. Və arzu edirəm ki, nəinki Azərbaycanda, dünyada Sərkarın mədəniyyəti, dünyada Sərkarın suyu, dünyada Sərkarın torpağı, məhsulu həmişə qoy, yaxşı, anlaşılınan, yüksək səviyyədə qarşılansın və həmişə qoy Sərkarımız var olsun. Kəndimiz 100 ildə, 150 ildəki inkişafından da bu 20 ildə çox inkişaf keçibdir. Bu da ölkə rəhbərliyinin regionlara göstərdiyi böyük diqqətin, qayğının nəticəsidir. Yəni ki, yaxın vaxtlarda Sərkar kənd statusunu geridə qoyacaq, şəhər tipli bir yaraşıqlı qəsəbə olacaqdır. Yəni indi tarixdir, siz yazırsınız, mən gəncələrimizə nə deyərdim? Daima kəndimizi sevin, kəndimizin şərəfini, kəndimizin şöhrətini daima ucaldın. Sərkar kəndi, Sərkar cəmaatı buna layiqdir, sağ olun. Sərkar bu gün yaşayır, keçmişi də gözəldir, bugünü də gözəldir, Sərkarın gələcəyi də gözəl olacaq. Mən fəxr edirəm ki, Sərkardanam, Sərkarda doğulmuşam, hazırda da fəaliyyət göstərirəm. İllər ötəcək, nəsillər bir-birini əvəz edəcək. Və gün gələcək, indiki körpələr və gənclər, Sərkarın gələcək müəllimləri, həkimləri, ziyalı insanlar olacaqlar. Və o zaman onlar başa düşəcəklər ki, ata-babaları onlara Sərkar kimi bir yurt, vətən bəxş edib. Və bizim hər birimiz inanırıq ki, onlar bunu dərk edərək Sərkarı qoruyacaq, yaşadacaq və inkişaf etdirəcəklər.